siz danışmırsan. Yox, bir dəqiqə deyin. Mən ifadə edirəm. Qurban olum, divanın batar ev sələ. Köhnə fikirlərlə danışırsan. Yox, mən demirəm hamısı pis. İmkan vermirlər ağzına açıb durub gedirlər. Yəni, belə danışırsınız. Sonra? Sözüm var. İnciməyə qurban olum, kişilərə inanan qadından mənə çatmır. Ay, ona sərf edir bulaq atmaq səni. Əgər qıraqdan kimsə belə deyirsə, demək mənim haqqımda da kimsə qıraqdan belə fikirləşə bilər. Məni güdən yox. Bizdə biraz mən deyəcəm, qoy bir dənə bunu götürüm. Neyi verəm, sadəcə cəzasız. Sən deyirəm, ha. Hamı bilir, mən ailə canlıyam. Öğrenli qızalarsan. Ama kim olsalaram? İştahamı Leyla, saxlaya bilmirdim. Mən də. Əslində, insana yeməlidir. O istilərdə mən qaynar çay içim, amma mən su içə bilmirəm. Ay, qardaş, gecən alın, evlənin, xoşbəxt olun. Yazıq pandam mənim. Buna bax, səhərdə nə hala qoyub pandamı. Pudra deyib bütün üstüyü. Bunu səhərdəyə tapışırmaq lazımdır. Aparsın ya səhərdə yusun onu, ya da niyam yusun onu. Bu nə deyə, səhər-səhər ac qarnına mən bu almanı yiyə bilmərəm. Gəlsin, kim köpdüsə o yisin. Valla, aha, deyə qapı da döyüldü. Bu havada onsu da biz xanımlar iki qat depresiya yaşayırıq. Həm kökü arıqlamaq istəyirik, həm istəyirik ki, dostlarla əylənək, deyək gülə, həm də işləyək. Bu xanımlar nə istəyir bu həyatdan? Bu? Oynamaq, oynamaq. Nə yaxşı gəldin? Buraxasam bəcə mənə evə. Nə yaxşı gəldin, deyirəm. Hamı gəlib istəmirsən. Hamı gəlib bu vaxta qədər, bir sən gəlməmişsən. Bu nədir? Bu nədir? Gəlməkdən gəlsən. Yoqadan gəlirəm. Bilmirsən, mənim məşq edirəm bütün gün. Boş mürəqqəslər də yoqaya gedir, bacı. Adamın əsəbləri sakit olur, ən əsas odur. Nə yaxşı, yoxsa qurban olun, əli boş gəlmişəm, elə utanıram. Əli boş deyilsən ki, bu nə düşürsən? Danışacaqsın. Bunlardan danışacaq. Bugün bütün xanımlar, bütün özün qlamur hesab eləyənlər əllərində bir dənə belə suyla gəzirlər. Yox, bu qlamurluq deyil, sadəcə sağlamlıqdır. Özdə pandalı. Bəli, bəli, mişqadır. Qulaq as, yoruldun yoqada. Bacın sənə çay versin, başqa evə gedəsi deyilsən ki, bizə gəlməlisən də. Maşallah, çox gözəldir. Necədir evim? Çox, çox, çox gözəldir. Böyük bir villa almağa pulum çatmasa da, hələ ki, belə bir otaq buradır, qonaq otağı, bir dənə yataq otağım var orada, çox balaca, özündən başqa heç kim yerləşmir. Bir dənə də orada qonaq otağım var, qonaqlar üçün yataq otağı. Super, mən gələcəm. Gəl arada qalaq, nə olar? Sən o gündən mən söz vermişsən ki... Dizimə xoruldayıram, amma bilmirəm. Nə danışırsın? Gələn günlərdə mən bütün xanımlarımıza deyəcəm. Və salam da, bir qonaq gəldi sən, davamı mütləq gəlir. Ay, sağ ol. Leyla, xoş gəlmişsən demirəm. Xoş gəlmişsiniz. Bu nədir, mən səni tək yola salmışdım. Tək yola salmışdım. Tək yola salmışdım, əsənimə. İnsanlara, bütün xanımlara diyeta və sağlam yaşamın necə ola biləcəyini danışan qadın. Bax, indi bizə iki dəfə çox danışacaq bu sağlamlıq haqqında. Çünki orada da sağlamlıq çox önəmlidir. Çünki hamilələrin məsələməsi var. Amma indi bir məsələ də vardı. Xanımlar indi özlərinin fikirləşmirlər axı. Onu fikirləşərək sağlam qalırlar. Canım, xoş gəlmişsiniz. Qəşəb nə çay qoyum sizə. Renka, səhərsən nə hərəkətlər eləmişsənsə, olan haqqında da danışacaq. Kəməliyim. Səhərlər nə hərəkət eləmişsən? Yoga ilə rəqsin nə əlaqəsi var, ay bacı bir-birinə? Yoga, sən nəyə görə yoga ilə məşq oluram? Çünki rəqs eləyəndə biraz beldə problem olur. Baxma, da arxaya eləyirik, qabağa eləyirik, oynayırıq, ayaq ağrısı. Amma yoga da biraz yumuşaldır bədənimi. Həm də plastikanı artırmaq istəyirəm. Plastik, heç plastikan yoxdur ha sənin? Biraz da lazımdır, biraz istəyirəm. Həm də əsəblərim sakit olur. Nəfəs alırsan axı, ona görə. Mən sənə bir söz deyim ki, mən dəhşət depresiyadaydım bu aralar. Depresiyadaydım və mənə yoga çıxartdı depresiyadan. Bu aralar sənə deyim ki, depresiya çəkənlərimiz çoxdur. Mən də çox pis depresiya çəkirəm. Çünki çox təkəm. Çox təkəm. Biz sənlə bu barədə danışmış qiyadı və gəlin. Biz qoymarıq tək olasınız. Renka, sən nə depresiyasını çəkirsən? Mənim kimi təklikdən. Amma mən sənə doğrudan deyirəm ki, bu dəqiqə mən təklikdən həzz alıram. Mən təklikdə yoga ilə məşğul olanda, mənim ruhum dəyişildi, mənim hər şeyim dəyişib, dünyaya baxışım, həyata baxışım. Mən indi bu dəqiqə əvvəllər tək otururdum kafedə, ürəyim sıxılırdı, amma indi mən həzz alırım. Mən bütün gün üçün onlara baxıram, bütün gün nəsə yeni bir şeylər öyrənirəm, kitablar oxuyuram. Bəlkə nəsə həzz almışsan, sən artıq o təkliyə öyrəşmişsən, əzizim. Yox, nə oldu, bir gün içində yoga ilə məşğul olandan sonra, yox.
Sadəcə mən özüm-özümlə məşğul olmağa başlamışam. Yeməyimə fikir verməyə başlamışam. Düzgün qidalanıram. Amma əvvəllər nə gəldi, harada gəldi, nə istəyirdim yedim, o da mənə təsir edirdi. Yeməkdən çox şey asılı. Ay, bugün necə sevinirəm. Bugün əməli başla, sizdən məsləhətlər alması adamam ha. Həm mən, həm də ekran qarşısında əyləşən bütün xanımlarımız. Canım! Mənim ürəyim. Günlərdir deyirəm ki, nə oldu, hamı gəldi, bu gəlib çıxmadı, baxın. Dolu gəlib də, ona görə gec gəlib biraz. Ay, Allah! Gün ortası, bax, gün ortasında doğrudan da əsl belə qonaqlar çağırmaq lazımdır ki, həm faydalanaq, həm öyrənək, həm əylənək, həm də dostumuz olsun, hamısı yaxın dostlarım olduğuna görə bu qədər rahat və bu qədər keyfliyəm. Sizin üçün fikirləşdim ki, mən bacım üçün nə hədiyə edə bilərəm? Ay, Allah, nə gözəl. Bunun, bax, yumam, mənim yumamdır. Bax, bu üzü təzə evin üçündür. Bu izi təzə verilişin üçündür. Nə gözəl. Ay, bu məndə hansı tərəfini qoymayı bacı. Amma bu yaxşıdır. Gün ortası zümrütlə. Hal-hazırda bu afişamız bütün billboardlarda olacaq. Və artıq var hətta. Və sağ olsun, bütün dostlarımla paylaşım edirlər, neçə günlərdə dəstəkləyirlər. Biraz burada eksperiment eləmişəm. Burada saati var idi. Onu hər ehtimala qarşı götürdüm oradan. Fikirləşdim ki, sən birdən sabah biri gün, hansısa gün bunun saatini dəyişmək istəyərsən. Gör nələri çox ağır. Bəh, televiziya illərdir, illərini televiziya vermiş qız. Nə fikirləşməlidir. Müsailə, bax, bu paduşqan da hər dəfə deyirəm efirdi, mənə üzbəz qonşum göndərib. Amma niyə üstündə it şəkli var, onu bilmirəm. Xaş eləm, onu gələn qonaqla verərsən, itləri çox sevir. Baxın, doğrudan, onu da qoyuram kənara. Bunu da qoyursan, onu da qoyuram ən belə mərkəzə. Ay, nə gözəl, çox sevdim bunu. Ay, çox sağ ol, çox sağ ol, ürəyim. Doğrudan qonşulardan söhbət düşmüşkən, insanın doğrudan həyatda gərək yaxşı qonşuları ola, yaxşı dostları ola. Qonşudan ömür boyu mən onsuna yarımamışam. Yarımışam, bilirsən nə vaxt, o məhəllədə qaldığımız dövrlərdə. Bina evinə köçəndən mən heç bir qonşumu tanımıram. Ona görə də bugün yeni həyat evinə köçmüşəm ki... Doğrudan, ona görə həyat evinə köçmüşəm ki, bəlkə həyat məhəllə abı havasını yarada bilim. Gəldim! Gedir məhləmizdə toy düyün Ay can, ay can Necə kəsək uşaqlar səs qiyin Biri deyil dövrə qura oynaya Al, gəlir Kimi yeyir deyil bəkar damaya Eliyə şirin söhbəti Oruya xətir hörməti Bilsin, əllər bilsin Hər gün səsləndələrə Ay qoşi, ay qoşi Ay qoşi Salar yanında Ay can, ay can Çağıraram hay verər eyvanda Sınamışam hər birinin dostluğu Hər məqanda Mənə çətin gələr qonuş yoxluğu Deliyə şirin söhbəti Qoruya xətir hörməti Bilsin, əllər bilsin Hər gün səslən gələrəm Ay qoşi, ay qoşi Ay qoşi Sinələr gilsin, hər gün səslən gələrəm Ay qoşi,
ay qonşu. Tamam, sizi necəsiz, nə var, nə yox? Ürəkdən deyə biləcəyimiz var elə adam. Mənim ay qonşu. Qonşularım var bəli, amma yəni 10 qonşudan ikisinə deyə bilərəm. O da ki, bizə necə, yəni eşitməyəcəm mənim səsimi, çünki çox uzaqdır mənim. Həri, yaxşı, sənin güdən qonşu var. Məni güdən yox, bizdə bəs, mən deyəcəm, qoy bir dənə bunu götürüm, çox xahiş edirəm. Bəh, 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 o mənim ev karaoke mikrofonudur. Hə, mən bunu götürürüm, arada oxuyaram. Bir gün inşallah yığacam bütün dost tanışı bura. O damaşni karaoke deyirlər, onlardan eləyək. Mən otura bilərəm, yoxsa gəzin. Öz evin kimi, əzizim, hə. Öz evin kimi, xoş gəlmişsiniz. Deməli, indiki qaldığım qonşuların hamısına şamil etmirəm, amma bəziləri, deməli, bu Mərdəkan tərəfdə həyətlərdə ağacları zadı, budağın zadı kəsəndən sonra o zibili atmırlar. Yandırırlar həyətdə. Aha. Məsələn, səhər durursan 8-9, pəncərəni açırsan ki, qəşən hava alasan, Mərdəkan havası almaq istəyirsən, canavar arzulayır Mərdəkana gedməyi. Gör, bir də görürsən ki, tüstüyü gəlir. Taxtanı yandırır, nə bilim... O hər yerdədir də. Biz də bağda, bağda rastlaşırıq. Bağda, gəldi çıxdır bağda. Heç onlar... Neyi verin, sadəcə də siz? Elə bir ki, çay içib gəlməlisiniz bura. Yedilər, içdilər orada. Yəni, onu görədən mən çox xarakter, sən deyən, o qonşuları boş ver. Yaxşı qız qonşular olur, qəşən belə baxımlı. Ay, vay, vay. Hər gün qaçıb pəncərəyə açıb onları baxmadın. Vay, vay, vay. Onlara baxmadın deyəndə ki, adam elə qonşuya baxmadı, adam elə qonşundan birbaşa bir evdə yaşayar. Baxmaq deyəndə. Qonşu demiş ki, bəlkə biz də deyək qonşularımızdan. Amma düz deyək, çox açıq sözlü olduğuna görə Yaşar bəy də xoşuma gəldi. Sən də səviyyəli qonşularım var. Bu çox qəribə bir təzaddır da. Ana evinin qonşuları nədənsə yaxşı olmur. Amma yeni evin qonşuları, mən yeni qonşum biri var, Almaz qonşum. Çox yaxşıdır. Aha. Salam yollayıram. Yəni, ər evindən danışır, bacı. Ər evində bilirsən ki, müvəqqətisən, geyirsən harasa, orada qonşun olacaq. Ona görə bunları pis edə bilərsən. Amma getdiyin yerdə həmişəlik qalırsan, ona görə o qonşum. Bizdir, yerini şirin elə, bacı. Yeni tikinlərdən bir dənə alım. Gəlim, girim, yaxın durum. Yaşayırdım da yeni tikilidə də. Əladır, başım, qulağım, gün. Valla, mən həyat evini sevirəm. Həyat evini sevirəm, Renko. Sizindəki yaşınız nələ qədərdir? Valla, bax, deyirik, gülürük, neçə gündür bir gəlməyən qonaq qalmayıb. Saçsız, başınız ağarır, bəlkə ona görə deyirsiniz, bu nədir? Xeyr, əzizim, vur çatdasın da heç bir qonşu mənə demir ki, yavaş tullan, nə bilim, səs güz alma. Neyindədir? Eyn Gəlib özünü eləyərdin, hələ çox sağ ol deyin ki, eləyirəm. Oturub qonaqları işlədir. Yox, qonaqları işlədir. Sonra deyəcəm, qırma onu. Renk evdə iş görür. Renk evdə iş görür. Siz nədir? Sən hardan bilirsən? Sən hardan bilirsən? O görüb verişlədə mənə. Cuma, özə sənin verişdə udmuşdum, ayəni biləsən. Mən sizdən söz deyim. Yeməkdə udmuşdum. Mən sizdən söz deyim. Bak, sonra hamıya qaranlıq qalır ki, mən Renkanı. Mən Renkanı 2009-dan tanıyorum. Sən bilirsən de, sən sənin dediyin sözlər sonra gündəm olur, qurban olum sənə. Bir şey demisənsə, axıra qədər deyil. Şar yaxandan əl çəkməz alarsan bayram. Mən Instagramda bütün yemək pişirəm. Valla, Instagram qoyuram kənara. 2008-də tanıyorum mən Renkanı. Yaşar o qədər səmimidir ki, sözü yəni ağızda pişirib necə demək lazımdır. Bax, Zümrüt, sənə deyirəm, xəbərdarlıq eləyirəm. Sabah bu mənə zəng vurub desə ki, mən belə deməmişdim, elə demişdim. Bax, Yaşar haradan bu informasiyaları götürdü? Sən deyirəm, hamı bilir ki, mən ailə canlıyam. Hamı bilir ki, yedirəm artıq olmuşam, ə? İnstagramı qoyuram qurağa, baba, mən Renkanı 2008-dən tanıyam. Renka çox ailə canlıdır, çox. Ərət, diri. Bir ailə canlımız. Mən heç vaxt ağlıma gəlməzdim ki, hər yerdə kitab təqdimatları eləyən, özlərində bu qədər işləyən, bütün günü iş, axırda da gedər, ailə həyatı qurar, ev canlı olar. İndi evdə gör o ərin diyetasına nəzarət edə bilirsən, ya yox. Eləyirəm, təsəvvür edin, mənim yoldaşım. Çox üstünə getmə də, ay Leyla. Çox kişinin üstünə getmə. Valla getmədən, sadəcə məsləhətlərimi dinləyib 15 kilo arıqlayıb. Canımsan, mənim dost belə olar. Çox sağ olun. Bizi kəsərəm, sənə Renka. Gəldi ki, uşaq dincəlsin. Ev canlıdır, bəli. Bu arada qara çay içməyə var, günü bilgiyası, ona görə içəcəyik. Bütün evində belə gözəl göyçək, rəqsi bacaran, ər işləri olan bir xanımı görmək istəyən bütün subay olanlara eşidilir. Mən evlənməyəcəm, istəmirəm.
Evlənmək deyil, yoxsa ərə getmək nədir? Sən də oturmuşuq. Allah mərhumunu da qız sevirək, xəbərimiz var. Sən evləndirmək lazımdır, ərə getmək yox. Özümüz baş-başa oturmuşuq. Ayş edirəm. Müsalənin oğlu bugün sabah toy eləyəcək. Ayxan, maşallah. Bəlkə də Müsalənin oğlu orada evlənim, xəbərimiz də yox. Yox, söz verib, mən ikimiz bir yerdə evlənəcəyik. Dayısı, orada hoqqalar verir, dayısı. Primitiv nə sual verim sənə? Müğənni qız alarsan. Onu kimi olsalaram? Vay, vay. Mən müğənni qız alsam, mən həmən günü Müsalənlə sağollaşıram. Niyə qurbanım sən? Sən müğənni ərə gələn olur. Bir dəqiqə deyən, mən deyim də, necə? Əgər o mənim oğlumun sevdiyidirsə, mən başımı tacıdım. Mən həmən vaxtdan, həmən, yox, mən razı deyiləm. Mən 10-cu il olacaq ki, mən Müsalənlə bir yerdə işləyirəm, mən birinci dəfə də onunla razı deyiləm. Çox ob razı olmadım işlə bağlı, amma bunu... Çünki valla bu... Necə, sənin oğlun gəyib elə bir adam istəyir ki... Yox, mənim oğlum elə bir adam istəyə bilməz. Allah qurban, Allah insanı arada bir sınağa çəkir, demir, demir elə. Yaşa, yaşa. Yox, yox, əlbəttə, yəni olmaz, olmaz. Mən qarışan deyiləm. Yox, mən yəni qarışmaram, amma bir məsələ var. Yox, elə deyil, yaşa. Sən əgər ona normal tərbiyə vermişsən, normal istiqamətləndirmişsən, artıq onun həyata öz baxışı var və o bilir ki, nəyi seçib, nəyi seçmək lazım deyil. Mən adi bir misal çəkə bilərəm, məsələn. Mən oğlumdan soruşuram ki, indi insanların böyüdüyü mühit onları bəzi hallarda dəyişə bilir də. Yəni, bizim də yaşadığımız, qaldığımız mühit elə yerdir ki, yəni bu gənclərin, oğlanların siqaret falan çəkməsi də çox normal qəbul oluna bilər. Biz qonşuyuq, biraz zümrütdən, ona görə o da bilir. Əzizim, evdir, bura, evindəsən. Amma bir məsələ var. Mən oğluma sual verəm ki, oğlum, sən nə yaxşı siqaret çəkmişsən? Sənin dostların, ətrafında olan uşaqlar siqaret çəkirlər. O mənə deyir ki, hər kəs çəkir, yəni dayısı da çəkir. Pis nümunədlər. Pis nümunədlər. O da mənə deyir ki, ana, mən yürəyim istəmir siqaret. Deyirəm ki, deyirəm ki, nə üçün də bu qədər adam sənə ətrafında oturur, siqaret çəkir. Nə yaxşı sənin ürəyimə, mən ona sual verim. O mənə deyir ki, yox, nəyim, bana ziyanlı. Ziyanlıdır. Həm də ki, ama sən bunu xoşlamırsan. Başa düşdünüz. Yəni, mən demək istəyirəm ki, mən oğluma artıq istiqamət vermişəm və o bilirəm ki, hansı istiqamətdə irəliyə bilər. Bir də ki, mən hesab eləyirəm ki, valideynlər... İndi o dayısına oxşayar. Mənim elə bunu kimi qaynamam olsun. O dayısına oxşamasa var, ha. İndi Müsalə kimi qaynamam olsun. Mən nə deyirsən, deyir. Deyinmə, iki dəqiqə deyinmə. İki dəqiqə mənə imkan ver, deyinmə. Əziz xanımlar, dalğada gün ortasını bizimlə keçirən xanımlar. Müsahilə gördüyünüz kimi çox arıqladı. Onun səbəblərini və necə arıqladığını öyrənəcəksiniz. Ev şəraitində artıq fitness deyiləmişik. Hər bir məsləhəti xanımlara vermişik, amma evdə rəqs edərək həm xoşbəxtlik hormonlarımızı qaldırmalıyıq, həm də elə sağlam bədənimizə qulluq eləməliyik. Və sağlam qidalanma, yaşam koçu, yaşam tərzi, gündəlik xanım bilirəm ki, indi mətbəxtdə axşam yeməyi hazırlayırlar. Artıq o axşam yeməyini bitirdinizsə, altını yaxşıca söndürürsünüz qazı. Keçirsiniz qonaq otağına, axşama kişi gələcək evə. Əvvəlcə bir özümüzə çəki düzən verməmişdən qabaq. Qulluq eləməliyik. Necə? Bugün gün ortasında biləcəksiniz. Reklamdan sonra qayıdırıq. Bir dəqiqə deyək, mən ifadə edib, mən nə üçün deyirəm? Qurbanım, divanım batar ev, Salə. Köhnə fikirlərlə danışırsan. Mən demirəm hamısı pis. İmkan evlə lazım olsun, durun gedin mən. Yəni, belə danışırsınız. İştahamı, Leyla, saxlaya bilmirdim. Mən də. Ona sərf edir, blok atmaq sənə. Ay, qardaş, gedin alın, evlənin, xoşbəxt olun. 7 gün yetər ki, səhər və axşam yeməkdən yarım saat öncə içməyi öyrənim. Ay, Leylam, nə demirsənsə qətimişim. İndi bıçağımızı götürək, zəhmətimizi 3 qızamımız doğrayaq. Çocuğum var. İncinməyə qurbanım, kişilərə inanan qadınlar mənə çatmır. Ayız, ona sərf edir, blok atmaq səni. Əgər qıraqdan kimsə belə deyirsə, demək mənim haqqımdan kimsə qıraqdan belə fikirləşə bilər. Qıraqdamızı tərəvəzlərdir, bitki tərkiblidir deyə metabolizması ağır getmir. Nəyət yoldaşınız gələndə, birinci bu salatı verib onu qorxutmuyor. Qarın, qarın. Bir damcı qarın var.
Bir dəqiqə deyən, bir dəqiqə, yox, bir dəqiqə deyən. Mən ifadə edirəm, mən nə üçün deyirəm. Qurbanım, divanın batar ev, Salə. Köhnə fikirlərlə danışırsan. Yox, mən demirəm hamısı pis. İmkan evlər ağzı açın, durun gedin mən. Yəni, belə danışırsınız. İştahamı, Leyla, saxlaya bilmirdim. Mən də. Ona sərf edirdi lok atmaq səni. Ay, qardaş, gecən alın, evlənin, xoşbəxt olun. 7 gün yetər ki, səhər və axşam yeməkdən yarım saat öncə içməyi öyrənin. Ay, Leylam, nə demirsənsə qətimişim. İndi bıçağımızı götürək, zəhmətimizi 3 qızamımızı doğrayaq. Çocuğum var. İncinəyə qozanam, kişilərə inanan qadınlar mənə çatmır. Ay, ona sərf edir blok atmaq səni. Əgər qıraqdan kimsə belə deyirsə, demək mənim haqqımda kimsə qıraqdan belə fikirləşə bilər. Qıraqdanızı tərəvəzlərdir, bitki tərkiblidir deyə metabolizması ağır getmir. Ləyət yoldaşınız gələndə, birinci bu salatı verib onu qorxutmuyor. Qarın, qarın. Bir damcı qarın var. O bəlkə elə bir adam istəyə bilər ki, heç sən onun... Abala, niyə üçün nə? Ona rahatdır bu həyat. Yox, haqqın qızı. Yox, sən qarışmışsın. Bir dəqiq, bir dəqiq. Yox, bir dəqiq, deyək. Mən ifadə edirəm, mən nə üçün deyirəm. Qurbanım, divanın batar ev, Salə. Onu vermək, hə? Al, bunu. Elə dör, Yaşar. Bilsən necədir? Bax, mən sənə bir şey deyim. Mənim uşağımla, o insanla yaşamaq xoşdur. Mən ona deyim ki, yox, sənin xoş olduğun insanla mən sənin yaşamağını istəmirəm. Mən istəyirəm sən filan kəsin qızını almasın. Onunla ömrün çürüməlidir. Uşaq gözləməlidir ki, anam ölsəydi, qeyb istədiyim alardım. Bu söhbətlərin hamısını... Elə mən yaşayın. Mən xoş eləyirəm. Sabah bir gün dava düşəcək, deyəcəklər, harada dava eləyirəm. Mən bax, xoş eləyirəm. Vüsal, Yaşar, nə bilim, Əmi, dayı, Pirvəli. Mənim üçün mənası yoxdur. Uşaqla bağlı qərarı mən verirəm. Həyatda səhv eləməmsən. Can, Yaşar. Həyatda səhv eləməmsən. Yaşar, nə qədər səhv eləyə bilər? Nə olar ki, insan səhv eləyə təkmilləşir. Mən də Sarı xanımın dediyin tərəfdən edirəm. Bir az əvvəl məcrüsüm geyimdə mən də. Yox, mən də Yaşardan oldum da. Nə park verin qoyun başqa. Bəlkə mən də Yaşardan oldum. Siz ondan mən Yaşardan. Hər bir insan, mən söz bilirəm, mənim sözüm kəsilmir, mən bir söz deyim. Hər bir insan həyatda, bəşər aləmində ki, hər bir insan hər müəyyən bir zamanda səhv edir. Biri evlənməkdə səhv edir, biri ərə getməkdə, biri maşın almaqda, biri ev almaqda, biri istirahətə getməkdə. Düzdürmü? Amma sən bilirsən ki, bu camiyə nə gündədir? Mən hamıya şamil eləmirəm. Bu camiyədə qeyrətli xanımlar da var, qeyrətli oğullar da var. Mən hamıya şamil eləmirəm. Alsan da belə, sən gələ onu qoymayasan bu camiyədə işləsin. Niyə? Olmaz, gələ yanında olasan. Yox, bir şey deyim sənə. Bax, səs var. Sonra bu seçilmiş insanlardır. Heç bir valideynin ixtiyarı yoxdur ki, Allahın verdiyi istedadı onun qarşısını alsın. Çox xaric edəmsin. Yəni, bu yaxşısı da var. 3 dənə var da. Bu gərginliyə ehtiyac yoxdur, yox. 10 dənə yox. Abi, sən səhər-səhər eşitmişdim, sağa yağından durmuzdan. Yox, yox, sənlə, mən sənlə. Meyvə doğruyum sənə çıxır. Yox, sənlə, sağ ol. Sən də onun tərzə sağa, yox, sən. Belə bir deyim var ki. Emosional olaraq xalerik. Bu, xalerik tipdir. Aşka dönərəm, denə də bir axtarmaq. Xalerik bir xalerik də də. Bəs sakit durdun. Xalerik bir xalerik. Mən sözlər deyə bilərdim, oğlum, sakit durdun. Alenka. Çünki sən bilsən nə düşüncədə danışırsan. Biz demirik ki, biz onu düz yola çəkməyəcəyik, bu maması da başa salacaq deyəcək, oğlum, belə fikirləş, belə fikirləş. Amma sən nıx dediyi bir köhnə fikirlərlə danışırsan. Yox, mən demirəm hamısı pis. O gələndə Türkiyədə onun psixologiyası tamam başqa olar. Mən də onu istəmirəm. Qardaş, gecən alın, evlənin, xoşbəxt olun. Xayiş edirəm, mən... Sən xayiş edirəm. Bax, belə bir söz var. Ümumiyyətlə, mən bir şey deyim. İmkan evlər ağzı olsun, durun gedin. Yəni, belə danışırsınız, belə, helə, helə, helə. Yenə onsuz da qərarı Ayxan verəcək. Amma mən bildiyim qədərincə mənim uşağım müğənni qızlar xoşlanmır. Ay, salamdır. Ümumiyyətlə, necə xoşlanmır? Yəni, dinləmir və qulaq asmır. Qulaq asmır, sabah elə bir adama qonar ki... Ola bilər. Yəni, bax, mən onu deyirəm. Əgər sabahlarım, onun fərqi yoxdur. Bu müğənni olmasa da, bəyəm hər sahənin pisi var, yoxdur. Yəni, bütün sahələrdə... Xanım, olar gəl söz deyim. Belə bir deyim var ki, deyirlər ki, uğursuz seçilmiş, yəni səhv seçilmiş həyat yoldaşı bir qadın üçün, elə kişi üçün də məncə, ömür boyu o uğursuz yolun başlanğıcıdır da. Yəni o sənə uduzmaq deməkdir, bütün bir ömür boyu bil ki, uduzmusam. Amma nə yalan deyim ki, o uğursuz həyat yoldaşlarından ayrılaraq, həyatının normal xətt düzündə quran nə insanlar da var. Bəli, bəli. Dedim ama. Cuma, o da düzdür. Xeyr, xayiş edirəm, bir də genəm anlayamadım onu. Anlayamadım. Deyəndir, Renko başınız olacaq. Boşandım.
Yetdirmədə evli olmuşam. Qurban, boşanandan sonra bu həyatın alt üst oldu. Olmadı ki. Yox, alt üst olmadı. Yox, mən sənə bir şey deyim də. Sən dəli kimi sevə bilərsən. O demək deyil ki, ailə başqa şeydir. İnsanların sevgisi başqa şeydir. O demək deyil ki, iki insan dəli kimi sevir, ailə qurur. Və sonra onlar ayrılırlarsa, onlar ayrı-ayrılıqda xoşbəxt ola bilməzlər. Bu düzgün ifadə deyil. Hesab eləyirəm ki, əgər iki insan bir arada xoşbəxt deyillərsə, onların mütləq şəkildə ayrılıb xoşbəxt olmağı bacarmalıdır. Bax, ayrılıblar, dostlular, mələyində hələ də onu sevir. İttifaqdan olan uşaq da əgər o ikisinin münaqişəsi əsnasında böyüyürsə, o da travmadır. Yaxşı olar ki, ayrılıqda... Ən yaxşı halda, bəzi hallarda görürsək ki, valideynlər deyirlər ki, bizim aramızda münasibətlər çox pisdir, amma biz uşağa görə məcburuq bir yerdə yaşamağa. Belə şey yoxdur, nabırıq, baxışın, əksinə, siz fikirləşməlisiniz ki, bu uşaqlara çox böyük bir psixoloji gərginlik yaradır. Ona görə ki, o uşaqlar görür ki, evdə valideynlərin münasibətləri qənaət bəxş deyil, bir-birinə yaxşı münasibətdə deyilər. Bunun fikrini daha çox eləyirlər. Əksinə, siz ayrılsanız və dostcasına ayrılsanız, bu halda uşaqlar da özlərini çox xoşbəxt hesab eləyə bilərlər. Və bir də mən nəyə qarşıyam həmişə? Xanımlar əsasən də uşaqları olandan sonra boşananda belə bir hallar... Bəli, bunu sizə illərin peşəkar anası, psixologu, rəfiqəsi danışır. Dünya görmüş qoca. Doğrudan xanımlar yaş ötdükcə, irəlilərcə yaxşı bir belə təkmilləşirlər. Mən həmişə... Amma çoxu yox. Çoxu yoxdur. Çoxu yenə də gedir, həmən səhv eləyir, yenə həmən səhv eləyir. Qanamlara gedənlər də var. Mənə gərginlik gətirən, həmişə mənim əsəblərimə toxunan məqam bilirsiniz nədir? Uşaqlar silah kimi istifadə olunması. Əgər ər arvadın münasibətləri alınmırsa, onlar boşanırlarsa, ortada bir uşaq varsa, nə gözəl, uşaqdan istifadə olunur. Bəzən kişi manipulyasiya edir bu faktordan, yaxud qadın. Və yaxud da, məsələn, uşaq əksər hallarda yaşı az olanda qadında qaldığına görə, anada qaldığına görə. Ana bundan öz mənafiləri naminə istifadə edir. Uşaq ataya göstərmir, ata tərəfə ümumiyyətlə uşağın heç burnunun ucunu belə göstərmir. Amma bu çox böyük bir Çünki bu uşaq iki tərəfin məhsuludur. Neçə yaşında ayrılmışsan? O da düzdür. Heç vaxt onu bilməmişəm. Həbələ, valla, çoxdan. Heç vaxt onu bilməmişəm. Sən dediyində düzdür. Amma bir dəfə, məsələn, elə bir hadisə olmuşdur ki, mən uşağı göndərmişdim, normal göndərmişəm. Uşaq məhsulunə başqa cür gəldi. O, öyrədilmiş şəkildə gəldi. Öyrədilmiş yox. Təsif ki, var, bəncə alacaq Azərbaycan. Bir ay qaldı orada, tamam başqa olsa. Gəlirsən, görürsən evimdə, ucə sənin psixologiyanı götürür, gəlir təzən mənim evimdə, ucə həmən şey başqa cür olur. Başqa cür başa düşməsinə bizi O da məni başa düşdü. Mən bir əsr deyim. O da məni başa düşdü. Mən hamıza qulaq asın. Elə düz deyirsən. Amma qarşılıqla anlaşmısınız da yenə. Mən hamıza qulaq asın, mən bir dənə çox, bir dənə sizə qulaq asıram. Mənim bu qənaətə gəlməmdə səbəb odur ki, mən səmimi etiraf edeyim ki, mənim burada ən çox sən tanıyırsan da 2008-dən. Burada bilməm, əvvəldə mənətən, mən cavanlığımda, yəni mən indi də cavanam, uşaqlıqdan, adımlar atanda, yeni yetimə dövründə, hansı ki, qanımın qanıya vaxtında şorgöz vaxtlarım olub mənim. Nə bil, mənim... İndi deyilsən. Yox, indi o qədər deyil. İndi qulaq as. İndi qulaq as. Sənə nə olmuyor? Mənə qulaq asmazlar. Qulaq asın. Maraqlı deyilsən mən nə demək istəyirəm. Çox maraqlıdır. Mən əgər fikirimiz mənim olsun, mən görür nə demək istəyirəm. O vaxtlarımda, indinin özündə də həm mənim əvvəlki yaşar kimi dostlarım çoxdur. Və mənim bu camiyədə, ümumiyyətlə, şov biznesdə, Çox məlumatlarım var ki, kimlər nədir həyat tərzi yaşayır. Siz ola bilər məni düzgün anlamazsınız, siz mənə inanmaya bilərsiniz, amma mən gözümlə gördüyüm, qulağımla eşitdiyim şeylərə görə deyirəm ki, həkim camiyəsində olan, digər camiyəsində olan adamlar, müəllim camiyəsindən, məsəl üçün, elçü düşərsə, bizimlə necədir? Olar sənə bir sual verim, Yaşar, ümumiyyətlə, şov biznes adamı nümunə olmaq məcburiyyətindədirmi? Efirə çıxan adam bəli. Qəşək sualdır. Bəli, efirə çıxanadan bəli. Yaxşı nümunələri göstərmək məcburiyyətindədir. Mütləq şəkildə, əgər bu adam efirə çıxırsa, efir özü böyük bir mədəniyyətdir. Efirə çıxırsa, təbliğ edirsən hansısa bir sahəni, mütləq şəkildə cəmiyyətçilə də normal özünü aparmalıdır. Və onun həyatı da normal olmalıdır. Normalsan sən? Əlbəttə normal. Yox, bunu düz dedi də. Balım normalam. Mən razıyam əslində, Yaşarla. Balım, mən normalam. Mənim nəfis, mənim nəfis. Yox, yox, bizi cəmiyyət izləyir, uşaqlar izləyir. Onlar ekran qarşısında gördüyü hər bir fərdi etalonlaşdırırlar.
Qızlar ona bənzəmək istəyir, saç düzmü, geyimini, davranışımı. Oğlanlar da oğlan azmı bu? Yəni bunu biz görürük artıq. Valla zamanı ilə dəyişib ki, indi çox adam sosial şəbəkədə baxır, gör gündəm kimi olubsa deyir. Biraz bəlkə ona bənziyir. Amma qan bir məsələ var. Sən dediyin kimi, nümunə olmaq məsələsi mənə elə gəlir ki, istər əxlaqi, tərbiyə fərqi yoxdur, geyim, hər şeydən əlavə, həm də eyni zamanda görünüş etibarı ilə üzdə olan insanlar nümunə olmağı bacarmalıdırlar. Yəni, bizim sahəmiz olsun, lap, televiziya sahəsi olsun. Şəxsən mən demirəm, hər bir insanın özünə uyğun, özünə məxsus bir gözəlliyi var. Allah hər kəsi bir gözəllikdə yaradıb. Bəli. Amma özünün bir məsələ var da, televiziyada sən də çox gözəl bilirsən ki, televiziya hər tərəfi tamamlamalıdır. Əgər sən televiziyadasansa, görünüş, geyim, danışıq, bütün tərzlərdə tamamlamalısan ki, yəni tamaşaçı sənə baxarkən zövq almağı bacarmalıdır. Tamaşaçı səndən, əgər danışdığın mövzudan belə zövq ala bilmirsə, heç olmasa görünüşdən zövq qalsın, geyimdən zövq alsın. Nəsə götürsün səndən. Yox, baxırsan ki, bəzi hallarda nə geyimi var, nə görünüşü var, nə danışığı var. Ağzını açır, açmasa ondan yaxşıdır. Amma təəssüf ki, onlara da bənzəmək istəyənlər də var. Bəli, bənzəmək istəyir. Ona görə bunlar nümunə olsa nə olacaq uşaqlara? Bəli. Məsələn, son zamanlar hamı Vüsaliyə baxır, görür Vüsaliyə necə arıqlayıb, Vüsaliyə çaylar vasitəsilə arıqlayıb. 53 kilo Allah xeyir versin. Vüsaliyə baxanlardan biri də mən özüm. Vüsaliyə baxdım, soruşdum necə arıqlamışsan, o da öz yolunu dedi. Bəli. Mən də o yoldan istifadə elədim və hələ də hamıya cavab yazıram. Mən, bax bu dəqiqə, İnstagram sosial şəbəkəsində 80 mesaj var ki, mən onu hələ oxumamışam. 100 plus bir neçə gün bundan öncə oxumadan pozmuşam, çünki mən vaxtım yoxdur onları cavablandırmağa. Və hamı da eyni şeyi soruşur. Mən İnstagram səhifəmdə neyi yazmışamsa, neyi demişəmsə ki, nə ilə çəki atmışam, inanın ki, ondan başqa heç nə eləməmişəm. Şahidlər dürüstlüyünə inanırıq hamı. İnanırlar, amma bir az da istəyirlər. Şəxsən mən özüm. Yalan deyir, əməliyyat eləyib. Yox, əməliyyat eləmir. Şəxsən mən özüm çox, yəni, iştahamı Leyla saxlaya bilmirdim. Mən də. Mənə dedi. Leyla, gün orta mən oturub, yəni olur ya, insanlar olur ki, yəni bir qab nəsə yiyib dururlar. Mənim beyin, o biraz da depresiv hallardan irəli gəlir. Nə yiyim, yiyim, nə yiyim, filan şey yemək istəyirəm. Gətizdirirəm, yemirəm də ya, yarısını yiyirəm. Ay, indi başqa şey istəyirəm. Bu gəl, onu yiyirəm. Baxdım, gördüm ki, iştaha kəsici nəsə yazıb Vüsalə. Heç kimə inanmazdım. Vüsaləyə yazdım, hə, yoxunu aldım. Sonra özüm başladım, istifadə elədim. Amma nə yalan deyim, bir aya 4 kilom, yəni getdi. Amma bu, mən bilirəm ki, sağlam yolla arıqlama deyil. Ay, gözəlim, nə yaxşı deydiniz bunu, sağlam-sağlam? Deyil və o sağlam yolla necə arıqlayırsa, onu bizə Leyla deyəcək, hətta göstərəcək bir azda. Onun üçün antireklam ölürsən bu dəqiqə bizim arıqlamağımızı. Antireklam deyil, amma bizim borcumuzu da doğruları söyləyək. Yox, amma mən sizə bir şey deyim. İndi düz deyirsiniz. İndi danışacaqsınız, mən bilirəm ki, o dieta saxlamaqla, yaxud da hansısa bir yollarla bəslənməklə. Amma bəzi məsələlər var. Mən dəfələrlə dietoloqlarla ünsiyyətdə olub, dieta yolu ilə, bəslənmə yolu ilə çəki atmağa çalışmışam. Bilirsiniz, o sizin dediyiniz saatlar ki var, bunu gəlin real baxaq. O hər kəsə üçün saat deyil. Məsələn, mən sizdə əgər insanın iş fəaliyyətinə görə hesablanmalıdır. Əgər sizin rutin həyat tərziniz, bütün günün çəkilişlərdə, orada-burada sizə 2 saatdan 1, 3 saatdan 1 yemək vermək lazımdır. Mən sizə bir şey deyim. Mən bir dəfə dietoloqlarımızdan birini də onu salamlayıram. Əslində, onun xətrini çox istəyirəm. Adını çəkmək istəmirəm. Bir dəfə mənə dedi ki, 3 gün səhv eləmirəmsə, balaca xiyarlar yoxdur, belə bankərlik xiyarlar. Üç gün yalnız heç nə yemədən. Axı, səhvdir də. Təbii ki, o da səhvdir. Mən bunu yeməliyəm, mən sizə bir şey deyim. Mən onu yedim, düzdür. Amma mənim başım xarab oldu. Təbii ki, bədəni suyu gedəcək. Və mənim başım o qədər xarab oldu ki, mən dietoloqa dedim ki, acı ona cavab verdim ki, yəni mənə lazım deyil də bu arıqlama. Bəs düzgün olan nədir, Leyla? Bütün dietoloqlara inanmınızı itəcək. Yox, inan, mən düzgün olanı... Rəqs eləmək, yemək, idman eləmək və... Mən sizə bir şey deyim. Deyəcəm yəni. Hansı vasitə olur olsun, evdə bizi oturub ekran qarşısında izləyən o qədər evdar xanım var ki, onlar çəki atmaq istəyirlər. Hansınınsa dietoloqa getmək şansı yoxdur. Şansı yoxdur. Aysa. Və onlar bəzən bizdən soruşanda ki, məsələn, məndən soruşanda ki, sən bu yolla arıqladın, bunun hansısa bir əks təsiri varmı? Bilirsiniz,
əks təsiri varmı, yoxdurmu? Mən bu halımla özümü xoşbəxt hiss edirəm. Və bugün mən özümü çox rahat hiss edirəmsə, mənim ki, fərqi yoxdur. Kompleksim gedir. Bir mən deyim, hamısına aydınlaşma gətirin. Hər kəsin seçdiyi bir yol var. Tüm necə arıqlı, təbii ki, özü seçir. Amma doğrular nəyə görə? Baxın, o rejim 2 saatdan bir diyeta dediyimiz anlayışda kimi üçünsə olar, kimi üçünsə olmaz. Ona görə insanın özünə sual verərək işləyirik. Necə? İndividual, bəli. Ona görə dedim ki, yəni ki, sizin üçün özəl olmayıb da. Məsələn, mən bu tip pasientlərim olanda, adam var stardessadır, təyarə dişdir. Şey o gecə yeməlidir. Mən bütün yeməklərdə xiyardan istifadə eləyirdim. Məhz ondan sonra mən xiyara nifrət eləməyə başladım. Çünki də artıq toyuğun döş ətinin qaynadılmış versiyası var ha. Bir də ona hal-hazırda mən ona nifrət eləyirəm. Anlayıram. Vay, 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 mən də nifrət eləyirəm. Əslində, detoks və razqursqa günləri deyirik. Sizə verilən 3 gün ardına elə bilin ki, detoksin ən sərt formasını verib. Yəni, əslində, onların verdiyi heç detoks da deyil. Yəni, öz başına düşünülmüş bir şeydir ki, bu orqanizm üçün stresdir. Orqanizmə gün ərzində maqnezium daxil olmalıdır, fosfor daxil olmalıdır, dəmir daxil olmalıdır, zülal, yağ, faydalı yağ. Bunların hamısı bu xiyardan aldınızmı? Yox. O yüzdən də baş ağrıyacaq, hər şey olacaq. Necə olmalıdır yumuşka? İndi biz orada bir salat da inşallah edəndə göstərəcəyim ki, baxın, əslində, insanlar yeməlidir. Gün ərzində ət yeməlidir. Bitki tərkibli protein yeməlidir. Bu nədir? Məsələn, hər kəs deyirdi, qarabaşaq, fasulya, mərci. Bunlar, baxın, elə bir qidadır ki, tərkibində həm karbohidrat var, həm zülal. Bunları yiyə bilərsiniz. Gün ərzində meyvənizi də yeməlisiniz, quru meyvənizi yeməlisiniz. Baxın, biz qara çay içdik. Bunu da içə bilirik günün birinci yarısında. Sadəcə vaxt önəmlidir ki... Mən sizə bir şey deyim, çox özür istəyirəm. Yəni, belə gəlməsin, mən hər şey yiyirəm. Amma mən əvvəl yemək yiyəndə bir boş qabın hamısını yiyirdimsə, indi bu bir boş qabın dörddə bir hissəsini yiyirəm. Elə işi görən də odur. Porsiyanız azalır, ideal işi də görən odur. Ona görə də arıqlamışsınız. Sadəcə zümada deyiləm. Çünki mən çox özür istəyirəm. Mən su içən deyiləm, su sevmirəm. Ümumiyyətlə, mən elə adamam ki, bəlkə ildə birdə fəs su içərəm. Xoşlamıram da su içərəm. Suyu çox atırsan, dərində də olsun olacaq. Ay, salın, mən su içə bilmirəm. Çay içərəm, su içərəm. Yayın yay günündə, o istilərdə mən qaynar çay içim, amma mən su içə bilmirəm. Deyim, onun üçün neynəmək lazımdır. Əslində... Su içmə bir adətdir, vərdişdir, yəni onu özümüzə öyrətməliyik. Çünki bunlar hamısı şərti refleks altında formalaşır orqanizmdə. Biz illərlə gözümüz açandan çay içmişik, ona görə də bunu içirik. Düşünün, biz anadan olana bizə çay veririk və bunu bilmirik. Amma mən sizə bir şey deyim, mənim içdiyim çayı mən sizə desəm, əslində sudan fərqli deyil. Çünki mən çox açıq rəngdə çay içirəm. Qaradır da amma? Qara çay. Çox açıq rəngdə içirəm də. Amma ki, əslində çay hesab olunmur. Sadəcə içirsiniz, yanında içirəm. Elə bir ki, bu sudur. Rəngi heç yoxdur onun. Amma rəngi tündə olanda ümumiyyətlə içmirəm mən onu. Su iç. Ona görə, bax, mən belə eləyirəm də. Su içməlisən. Mən suya təlabat mühətdə. Suda daşıq. Sən su içməlisən. Deyə, mən sulu meyvə yiyirəm. Ay, gözəl. Meyvə bilimlərini çıxırıcaq. Suyun içinə atsan, içərsən, deyilmi? Babelə ilə, Rüşka. Babelə ilə, yəni, bir sən də başladın. Valla, içə bilmirəm. Mən sizə bir şey deyim. Dəfələrlə onu hazırladım, qoydum maşına ki, içəcəm də, dəxil yoxdur. Bunu içəcəm. Amma mən sənə bir sözü deyim, içə bilməyən qadın neyinə məlidir? 7 gün yetər ki, səhər və axşam yeməkdən yarım saat öncə içməyi öyrənin. Bütün yemək vaxtlarında demən, bir səhər qəhvaltısından öncəni, bir də deyək ki, axşamın. 7 gün bunu etsəniz, öyrəşəcək bədən. Bədən özü tələb edir. Gecə yuxudan dur, su işləyir bədən. Mən onu elədim, bircə həftə içdim. İkinci həftə... Bir həftə etdin mi bunu? Bir həftə mən onu içdim. 2 gün içə bilməmişəm. Amma içə bilmədim ikinci həftə. Onun üçün dadlandırmaq lazımdır. Bir gün darçın çubuğa atın, bir gün hansısa, nə bilim, alça ata bilərsiniz, çiyələy ata bilərsiniz, limon suyu. Məsələ burasında da ki, mən dadlı içkiləri, sonra qazlı içkiləri xoşlamıram. 2 yaşarı qusurum. Qazlı içkiləri... Çatın adamdır bu. Çatın deyil, hər şey güzəldir. Mineral sular var, mineral sular bu arada. Yaşar bəy, siz su içirsiniz. Küpünə də girir. Ölkədə bəzən qazlı içki kimi başa düşürlər, amma mineral su ehtiyacımız başqadır ki, bu qazlı olsa da onun qazını çıxardıb mütləq içməliyik. Su içdiyici insan su içməyə öyrəşə bilir. Amma çayda bu xüsusiyyət yoxdur, çünki çay diuretik deyil, içirik və gec ifraz atma gedir. Mən sizə bir şey deyim. Sən deyilsən, o deyil, bir dəqiqə. Yox, mən bir şey bilmək istəyirəm. Oturmuşum burada. Bax, yaşarsınız. Ekran qarşısında izləyən tamaşaçı var da, hər tip insan var. Siz deyirsiniz, başa düşürəm, alqışlayıram, çox gözəl. Amma, baxın, məsələn, mən bir dəfə...
bizə bu ayrılıq yaraşır. Bu ürək boşuna çırpınmaz. Güya küsənlər barışır. Pozulan bir yazı yazılmaz. Həyat ayırmağa çalışır. Sevgimiz fələklə bacarmaz. Hisslər ki xəyanətə bulaşır. O hissdən sevgi falan olmaz. Susursan gözün danışır. Dilinin sözü var dolaşır. Durursan günahkar fikrin qarışır. Danışma nəylə nə belə. Susursan gözün danışır. Dilinin sözü var dolaşır. Durursan günahkar fikrin qarışır. Danışma nəylə nə belə. Bu ayrılıq yaraşır. Bu ürək boşuna çırpınmaz. Güya küsənlər barışır. Pozulan bir yazı yazılmaz. Həyat ayırmağa çalışır. Sevgimiz fələklə bacarmaz. Hisslər ki xəyanətə bulaşır. O hissdən sevgi falan olmaz. Susursan gözün danışır. Sözü var dolaşır. Durursan günahkar fikrin qarışır. Danışma nəylə nə belə. Susursan gözün danışır. Dilinin sözü var dolaşır. Durursan günahkar fikrin qarışır. Danışma nəylə nə belə. Ayrıldıq bundan belə. Yeri gəlmişkən, belə bu köynə elə köynədir ki, bunu sizə çox su atmaq olmaz ha. Yəni elə bilərsiniz ki, sonra köynəsiz yanmışam. Yəni bu elə köynələrdən var. Arxası artıq. Sən kim demişdin? Mənim üstümə gəldi. Ali elam. Nə demişsənsə gətirmişik. Zümrüd dedi də, mən bilirdim ki, eləyəcəksən onu. Allah dedim adını, ki, tökəcəksən. Görsəncə, mən tanıyım. Yedikcə yiyirəm, yedikcə yiyirəm. Mən ona görə oxudum ki, sizin sözünü ona görə kəstim ki, yoxsa siz dayanmayacaqsınız. Aa, Diyanaya orada qalmışsın. Diyanaya pişmiş lobyamız var, qırmızı lobyadır bu. Hansı ki, tərkib proteindir, çox gözəl. Yox, ev şəraitində xanımlar. Sağlam hə. Sağlamcasına duz vuracağıq. Necə arıqlaya bilərsiz? Hə, o duzsuz bişə bilər, sonra üzərinə duz əlavə edəcəyik. Çuğundurumuz var. Yaşar, biraz da bizə meyvə salatı elə də nə olar? Yoğurtla falan. Sən də gəl. Yaşar və salat heç uyğun gəlmir. Niyə? Yoğurtla şeylə. Əyirmə. Və oradan duzumuzu da olar. Evdə alçından ölürsən bir dənə xiyar doğramırsan. O qədər yox, ay nə xiyar doğram. Mən yox, qətim. Mən o qədər gəlir. Yaşar çox darıxdı ki. Ay, nə edim mən yazdım? Sən də necə yaşayırlar? Mən nə edim? Çox darıxdırıcısan. Mən yaşıda deyəndə ki, məni evdə tapan məndən yaşayır. Hə, belə ona görə çox darıxdırıcısan. Mən özüm yaşayıram ki səni. Dördüncü olsun, hə? Aha, nə girişdiniz bura, xanımlar? Nə gözəl. Elə bir ki, dədələrinin, nənələrinin evidir. Aşağına giriblər. Bundan istifadə edirsən, bəyəmsən? Mən duzdan da istifadə edəmirəm, şəkərdən də istifadə edəmirəm. Bundan istifadə edəmirəm, Leyla, şəkərsiz necə yaşamaq olar? Ki, insanlar şəkər tanıdığımız belə məşhur şəkərlər ki var, bəsit şəkərlər, yəni ax şəkər, pisox, gənc. Onlarsız yaşaya bilərik. Bəli, başqa şəkərlər nədir? Meyvədir. Meyvənin qurularıdır, çərəzdir ki, ondan da biz şəkər alırıq. Süd, sürün tərkibində çox gözəl dual şəkər var. Yəni, laktozası var, süd şəkəri. Çuğundurun tərkibində şəkər var. Yəni, yaxşı keyfiyyətli
O şəkərlərsiz həblərin yerini tapdı. Uşaq, o uşaqlar üçündür. O uşaqlar üçündür. Bilirsiniz ki, indi hər bir müasir evdə dulçələr var. Jelibom oxşur. Hə, jelibom oxşur, çünki bu uşaq vitaminləridir. Mövsüm də dəyişib. Burada var dırmaq bərkidmək üçün. Dulçə detoksumuz var burada. Bu da orqanizmə lazım olan bütün mineralları verir. Mind Matrix beynin inkişafı üçün və biraz daha güclənməsən işləyində uşaqlar üçündür. Dulçə qam. Mən hələ yəni, təbii vitaminlərdir. Bəli, bu bizim içirsən uşaq qalırsın. İndi bıçağımızı götürək, zəhmət olmasa. Üç qızamımız doğrayaq. İki tez qutarsın. Yox, bunların əlacı olan mənə deyərlər. Başlayın. Görək kim yaxşı işləyir. Ay Zümrüt, bu necə evdir? Nə bir dənə bıçağın var, nə duzun var. Bəs də bayaqdan şirin yersən. Mən bura gələndən sənə köçmüşəm. Deyirəm artıq birimiz əlimizi şəkərləsin. Ay sabah bura gələcək qonaq. Bir dənə bıçaq gətir. Gələn qonaqlara deyirəm. Bir qab tuz gətir. Bıçaq əlində hədiyyə gətirmişəm. Salə, orada nədir vaxt çayınıqı da vur, zəhmət olmasın. Yenə bana çay istədi. Fəlsəfə açmayı mənə burada. Ya Allah haqqı yox. Mənə burada fəlsəfə açma. Yox, doğrudan düz söz acı olur. Mən düz danışanam. Yox, bax, məsələn, sənin bir çox həmkarın deyir ki, Yaşar acı deyildi. Həmkarım, həmkarlarım. Gəlsin mənim üzümə çıxsın. Mənim arxamca danışan həmkar ən qorxaq həmkarımdır. Ən karıdır, hə? Ən qorxağıdır. Qızları çıxıram, qızların mən ümumiyyətlə əlaqəm yox. Mən söhbət xanımlardan getmir. Xanımlar arxamca danışır, nə başım üstündən danışır, özü bilər, o qadındır. Sən heç kimin arxasınca danışmırsan ki, heç? Amma kişi mənim arxamca danışmırsan. Heç vaxt. Bu şey məndə yoxdur. Əgər kişi mənim arxamca danışırsa, o elə xanım üçün, həmkarlarıma bərabər bir insandır. Mənim üçün. Başqa ad verə bilmərəm ona. Sənin biznesində var da, hə? Bəli. Yaxşı pul qazana bilirsən müğənnilikdə? Toyun var. Toy indi... Toy bazarından hamı şikayət edir. Toy bazarı biraz zəifliyib indi. Zəifliyib həm, sualə toy. O da bilirsiniz nəyilə bağlıdır. Yanvar-fevral ayı biraz adətən soyuq ay olduğuna görə... Bacı, bizim toylarımız azalıb, çünki müğənnilər toy götürəndə deyirlər ki, biz həm də aparıcılıq bacarıq. Mən eləyim hər şeyi. Başa düşdün. Ömrümdə. Müğənnilər deyir ki, mənə 5 manat artıq ver. Mən aparıcılıq da gəlib eləyərəm. Zümrüt, bax, 12 ildir. Müğənnilər efirə aparıcı kimi çıxanda belə olacaq da bilmirdiniz. Bax, Zümrüt, 12 ildir, 12 ildir. Mən toy oxuyuram, 13-cü ilə keçir. Mən 13 ildə bir dəfə mən aparıcısız toya getməmişəm. Bir dəfə də getməmişəm. Demişəm, mən filan yəni, ona görə biz aparıcıları, məclisləri bacı azalıb. Xına məclislərimiz, tədbirlərimiz var. Amma toy tədbirləri çox azdır. Çünki müğənni özü həm aparır, həm oxuyur. Ona görə aparıcılar deyindir, başlayıb oxuyur. Bu toylar biraz zəifliyib, amma... Səhəli səsin var. Məni. Hə. Hamız oynayın. Birazdan səninlə oxuyaq da. Mənə? Hə, nə olar ki, bacı-bacıya... Xəlaşıram, millət mənim gözüm 10 milyon dolu. Başqa oxuyan aparıcılardan əskin. 10 milyon dolu çıxı, sən gözünlər mənə. Müsailənin biraz suxu zəif. Sən Müsailənin adına danışırsan, qurban olun. O mənim adına danışa bilir, mən də onu pratikləyəm. Paxıllıq eləyir. Mən də onu pratikləyəm da. Maaş verəm ona. Peşə qısqancılıq. Sonra? Sözüm var. Heç nə? Yəni, o boyda xəbər diktorunu. O boyda xəbər diktorunu, xəbər aparıcısının əvvəlcə sən danışırsansa, mənim da... Biz ənəcə deyilmə. Gör, mən bundan nələr çəkəmlə? Deməli, vaxt olub ki, müğənnilər də görmüşəm müsahənə işləmək istəyir. Müğənnilər olub ki, özümə təklif edib ki, gəl, bəlkə icazə verəsən müsahərə xanımla, mən də işləyim, bir yerdə işlədim, mən belə şeylər də olub. Neçə ildir bərabərsin? 9. 9-cu ildir. Maşallah. Görsən, necə etibarlı dostlar var həyatda. Müsahənin də biz 20 ilə yaxındır. 9 milyard dəfə dalaşmışıq da, 9 milyard. Gördük yəni, efirdə hamı döndü dalaşmışıq. 9 milyard dəfə, yəni, bloknot ona gedib mənə gəlib, ona gedib. Ya yazdıq mənim iş nömrəm. O telefondan çıxıb girməkdən cür dayı o... Can, acıq eləyir, hə? Bəşər aləmdə, bəşər aləmdə, ümumi dünyada o qədər o sim kart girib çıxmır da, yəni telefonla... O sevgililər bir-birindən incəyəndə tez WhatsApp-ların sinirləri, Renka. Bloka sağlam. Bloka atırlar bir-birləri, Can. Tək sevgili yox. Elə evlilik olandan sonra da. Aha, yan görüm üzümü köşəyə çevirib bu tərəfə. Maralı tema yazıyoruz. Biz evli olandan sonra da yoldaşımla bir də mən hirsləndi, indi axır vaxtla bəlkə də qarmonlar, emosiyalar... Yəni insandır ki, toyuna çatmadım, toyuna gedənmədim, mən vicdan əzabı çəkdim. Bir müddət orada vicdan əzabı çəkdim. Ev yaxşı, gümüş toylar, qızıl toylar qabaqdalar inşallah. İnşallah. Demək, olur, hirsləndi, bloka atıram.
O da 10 dəfə mən edəndi 2 dəfə də o elə cavab verir mənə. Əcə bilir. Əcə bilir. Amma blokatanda təsir göstərmir. O blokatanda elə bir sən söylərəm. Hə, çox gözəl. Yox, necə mələk ata bilərsən? Bilirsiniz ən təsirici kombinasiya nədir? Yəni bloka atmısan və 2 gün müəyyən müddətdən sonra doğrudan da onu nəyisə yollamaq istəyirsən də belə qarşıya çıxıraq Instagramda, Facebookda. Bunu necə yollarsan boşmurdunuz. Başqa bir evin içində danışmırsınız bir-birinizlə. Yox, danışırsan o yolladığını istəyirsən ki, ona sürpriz edirsən də. Bəzi şəkillər var, bəzi videolar var ki, sürpriz eləmək istəyir. Ayız ona sərf eləyir blok atmaq səni. Yox, mən atıram. Sözün hələ sənin də atmağın ona sərf eləyir. Niyə oturub danışmır? Danışmır başqalarıyla. Yox, çünki parolun bilirəm, girirəm, onsuz baxıram. Hədə ona görə blokdur. Yəni, inciməyə qurban olun, kişilərə inanan qadınlar mənə çatmır. Əslində, mən o barədə inanıram. Yox, mənim qısqandığım, kateqoriya var, bilirsiniz kimlərdir? Dostları, eşitsinlər məni. Dostlara niyə qısqandırsan? Yəni, onlar, çünki vaxtı onlardan daha çox bölür. Onlardan daha çox vaxt keçir. Düzdür, niyə bu belədir? Yəni, mən hansı ex-cinsin... Sən onu çox bezdirmə. Valla çox bezdirmə. Nə yeyirsən, sağlam qidalan, yağ olmasın, şəkər olmasın, duz olmasın. Mən sizə bir qısa konkret cavab verə bilərəm ki... Yəni, orada problem yoxdur. Ağlayıram. Sağuş qasıb gələcək. Mən sizə bir konkret cavab verəyim. Mən hələ eləyirdim. Kişilərin tərəfini saxlamıram. Amma əgər bir kişi ailəsinə, övladına, uşağına, valideyninə yetərincə yaxşı diqqət qayğı göstərə bilirsə, onun hər bir şeyini təmin edə bilirsə, o kişi həqiqətən cəmiyyət içində dostlarla 2 yox, 5 saat oturmağa dəyər. Əsas odur ki, biz xanımlar istədiyi vaxt biz onların yanında oluruz. Aha, sualə təsdiqləyir başından. Bəli, razıyam. Yəni, bilmirəm. Yox, əslində elə xanım var, dəhşət çox liman etsin. Yox, abartılı istəyir, bizim adam deyil. Bezdirici. Abartılı bizim adam deyil. Bezdirici. Əslində, razılaşarsan, bilmirəm. Əslində, o xanımlar daha çox evdar xanımlar olurlar ki, hansı ki, yoldaşının kənarda çox oturmasını istəmir, xoşuna gəlmir, dostlarına çox vaxt ayırmasını. Əgər əminəm ki, o işləyən qadın olsa, əksinə, deyəcək ki, qoy elə vaxtı keçsin dostları ilə, mən də öz vaxtımı işimdə keçirdim. İşim, gücüm çoxdur, başımdan aşır. Axşam evdə görüşərik. Əslində, Leyla da işli gücüdür də. Leyla da öz kariyerası, işi gücü. O da işindədir, mən də işindəyim. Günün birinci yarısı bir-birimizi görmürük. Çox ziddir də, tərs işlərdir. Günün ikinci yarısından sonra düşünün bir sözləyim. Tək yaşamaqla gözlərim. Tək yaşamaqla hər şey siz istəyən kim olacaq? İnanın mənə, başın elə qarşacaq ki, heç ki, yəni... Malıbdan başın bəbəşə qarşacaq. Yəni, dostları düşünmür ki, bu insan əvvəl necə sizə vaxt ayırırsa, indi elə ola bilməz. Düz deyil, artıq bu insan evlənəndən sonra sizə ayırdığı vaxtı biraz azalmaq. Əgər o dostları ilə oturub, yəni, rahatlıq... Can, tərrədiyə deyək, tərrədiyə deyək. Mən görürüm, ki, mən belə danışan ərim məni blokdan yaxın birilərində çıxartmayacaq. Tamamən doğru, deyək ki, mən sənin istədiyin zarfatları edə bilmirəm, bilmirəm o zarfatları edə bilmirəm. Amma bir məsələ var, Zümrüd mənim rəfiqəmdir, və oturduğumuz vaxtda məhdudiyyət yoxdur. Zümrüd, gəl məni təsdiqlə. Sən nə deyirsən, onu təsdiqləyirəm. Məsəl üçün, biz oturmuşuq, tutaq ki, bir neçə saat oturmuşuq bir yerdə, söhbət edirik, yirik, içirik, danışırıq, gülürük, hamıdan, hər şeydən danışırıq. Və bu məqamda ya Zümrüdə, ya mənə zəng gəlsin ki, nə qədər oturmuşuz bir arada, durun, gəlin. Bu adama təsir göstərir və amma... Mən rahat-rahat onunla otura bilirəm, eləmi? O kişi də məli gəlir ki, dostu ilə belə rahat-rahat otura bilməlidir. Hə, belə faktorlar var nədənsə. Məli, insan özünü istəmədiyini özgəsini istəməz. Renka bu nədir? Bu maykadır. Bu mayka giyinəsən oynayanda. Yox. Bu niyə belə acıdır? O elə acı olur, amma xeyri daha çox. Mən onu yiyə bilmirəm də. Leyla xan. Qatışacaq bilmirəm. Az doğra. Tam hamzını yox, elə bir yarısını da yarsın. Mən onu yiyəmə. Bir də bilirsən nə dərdi. Nə qədər yağlı, nə yilləri yisinlər bu qlamur yaşamağa özünü göstərən insanlar. Üstünə limon sıxırlar. Ay, gözəl, çox. Hər şeysə limon sıxırlar ki, bu mənə təsir edəməyəcək. Az sonra izləsin hər kəs, kulminasiyadır burada bir məqam var ki, hər şeyin üstünə limon olmaz. Limon ən çox sovrulur ət məhsullarının üzərində. Çünki ətin
tərkibində nə var? Dəmir var. Onsuz yeyəmirəm. İndi deyim. Ətin tərkibində nə var? Dəmir. Və limonun tərkibində nə var? Vitamin C bol dozada. Və bir dəmir vitamin C yanında olarsa sovrulur bədənə. O yüzdən də bir ət məhsulu yeyəndə mütləq limonu sıxmalı ki, C-si olsun. Balıq heç əti yeyəndə limonu sıxmıram. Balıq yeyəndə, toyuq əti yeyəndə deyək ki, bütün ətlərdə. Amma indi düşünün. Belə bir salata hardakı kələm var. Kələm özü də açıq tərkibdə vitamin C-si var. Kələmin də tərkibində vitamin C var. Bir də onu biz niyə görə limonlamalıyıq ki? Yəni bu artıq səhvdir. Orada mütləq zeytun yağı olmalıdır. Çox gözəl dedin. Harda ki, glamur görsənmək istəyirlər cümlələri limonun üzərində. Hər şey, məsələn, yağlı dönər yiyirəm, üstünə limon sıxıram. Bir də bu dönər mənə təsir elə biləcək. Və yaxud da insanlar tanıyıram, bütün günü yirdimə çox böyük bir porsiyadır. Belə bir insan görmüş, makaron yiyir, balnez makaron, belə yağlı, üstü, pendirli falan. Və həmən özün glamur göstərmək istədi, yaşıl çay sifariş etdi. Yəni, nəyə görə? Yəni ki, bu makaronu yiyirəm. Yox, mən elə şey saymıram ki, glamur zat. Çünki mən özüm də belə, məsələn, limonsuz yemək yemirəm. O eləmirəm, onu eləmirəm ki, mən glamura görə. Siz istisnada, siz bilirsiniz, öyrəşmişsiniz, ola bilsiniz. Yəni, öyrəşməyə söhbəti getmirik. Əgər qıraqdan kimsə belə deyirsə, demək mənim haqqımda da kimsə qıraqdan belə fikirləşə bilər. Yəni, sən niyə onu düşünürsən? Başına gələn, yemək bir yerə gedən dəxilisi var. Yəni, bu glamur deyil ki, bu... Dediyi kimi, hə? O insan, yəni, bunu heç, bu idman eləyən yaşıl çay istəyirəm. İdman eləyənlərin, yəni, hamının bu dəqiqə əlində bu var, artıq bu glamurluğu keçib, yaşam tərzinə keçirdi, düzdür mü? Bir də var ki, o limon məsələsi, yağlı yeməklərin yanında da limon deyə çıxırlar. Nə sağlam yaşayıram? Yaşıl çay, Leyla, yaşıl çay içə bilməyən adamlar var. Yəni, jasmin çayını içə bilmirsənsə, niyə zakaz eləyirsən, niyə sifariş eləyirsən? Mən yaşıl çaydan daxilənim. İbadəsi pozulan insanlar. Bu insanlar kimlərdir? Hiss edir ki, ayaq çağrıları olur. Bir vitamin D analizini verməlidir. Vitamin D-si çox aşağısı. Bu arada ölkədə ciddi problemdir. Hər kəs yoxladın. D aşağı sərhədlərdə olur. Kalsi, fosfor mübadiləsi pozulursa yaşıl çayı çox içməsin. Mən də aşağıya vitamin içdim, qalxdı. Çünki yaşıl çay özü kalsini qovur bədəndən. Necə ki, kofi kalsini qovur, o cür də yaşıl çay qovur. Konkret də yaşıl çay çayı. O izləndə əslində bitki çayları daha çox için. Həmişə səslənirəm. Melisa var, çoban yastığı var, ihlamur, çökə çayıdır. Yəni, bunlar üçün bu olur. Vallahi içə bilmirəm. Mən sizə bir şey deyim. Mən elə adamam ki, bu mənamda ağzımın dadı var, sözü olaraq. Bir tikə yiyim. Bir balaca stakan içim, amma dadlı olsun. Mən bir dənə sual verim. Bunu nə qədər tökün? Adamı... Hamzına. Çünki çox ox, hamımıza çalışır. Biz belə eləyəkdən, hələ vaxtımıza var deyə, hələ tökün. Bu, yaxı tökün, çox opsun da. Biz bunu axı deməliyik, izləyicilərimiz. Vaxt, gəlin, gəlin. Mən bir dənə sual verim, sonra olar. Bu, kimə salamlaşıram, əlimdən ona belə enerji keçir, təbiri. Aha. O, hansı vitaminlə bağlıdır? Yəni, istiliyin keçməyini istəyir. Yox, tox fırır bir də onu da. Ha, elektrikləşmə. O, heç bir vitamin əlaqəli deyil. Nə əlaqəli? Elektriyim oldu. Ümumiyyətlə, həmin moment sizin özünüzün enerjinizin çox olmasıdır. Yaşasın, çox həssassın deyə. Çox enerjilisən, yaşa. Çox enerjilisən. Leyla, sən zəhmət olmasa bunu başa salaq izləyicilərimizə. Çünki indi Renka bizə ev şəraitində yaxşı, rahat hərəkətlər edərək, rəqs edərək. Yaxşı hərəkət. Biz o gün ilk efirimizdə burada fitnesslə məşğul olduq. Günay İbrahimli sağ olsun bizə fitness hərəkətləri. Günay İbrahimli bizə fitness dərsi keçdi burada öz treneri ilə bərabər. Cuma. Bəli, fitnessə gedir. Aha. Demək, niyə görə lobyanı çox elədi? Kələmin ki, acılığı az da olsa var, onu itirir və... Göyərti harada varsa mənim ürəyimdir. Ay, gəzə. Və bu yeməkdə, doğrudan yeməkdə əslində bu, ən əsas kalorini elə verir lobya, qırmızı lobya. Çox faydalıdır. Bu arada xanımlar üçün daha faydalıdır. Nəzərə alsaq ki, biz burada 4-ün 1-ə nisbətindəyik. 4 xanım, 1 kişi bizdə olar. Ərzaqları bir də sayaq. Yadımızdan çıxmamış, ərzaqları bir də sayaq. Demək, qırmızı kələm. Qırmızı kələm, əz xanımlar. Bu yaz mövsümündə çox faydalıdır. Çünki əslində biz payız və qış mövsümündən ax kələmi çox yiyirdik. Ax kələmin indi ehtiyacımızın azaldığı, daha çox rengli kələmlərə ehtiyacımızın çox aldığı müddətdə. Çünki baxın, tərkibi antioksidantlarla zəngindir. Axı, biz qışdan çıxmışıq yaza antioksidantlarla olaq ki, deyək ki, qarşımıza çıxacaq qrip və s. bir sıra infeksiyon xəstəliklərdən müqavimətimiz olsun. İkinci tərkibində çox, deyək ki, bütün mikroelementlər var.
Və ikinci, demək, dörddə bir hissə qırmızı kələmdən ölçü götürüb doğradıq. Haradasa deyək ki, 150-200 qram. Haradasa o qədər oldu biz bura doğradıq. Sonra... Rəna doğradı. Rəna doğradı. Rəna xanım, təşəkkürlər edirik. Bu gün doğrudan da öz evindədir. Rəfiqəli edir mənə, sağ olsun. Belə qoyun ki, hər kəs görsün. Və... Bəli, Rənkan adı Rənadı. Bilməyənlər. Və bura kök də doğradıq biz. İki ədəd kökü, çox xırdaqı da baxın kök var. Deməli, kök, qırmızı kələm və burak, burak yəni çuğundur. Çuğundur, göyərti və pişmiş lobya. Demək, pişmiş çuğundur, pişmiş lobya da qalanları çiydi. Kələm də çiydi, kök də çiydi və göyərti təbii ki çiydi. Və burada lobya ən çox porsası istifadə etdiyimiz lobyadır. Demək ki, lobya da nə qədərdir? Elə bilin, 150 qram. Bir stəkandan az nisbətdə aşağı. Bir stəkanın həcmində də olar. Biz indi burada burası çox götürdük və lobya əgər duzlu suda bişərsə, duz qatmadan istifadə etmək olur. Yox, indi bizdə duzsuz bişmişdi deyə duz qatırıq az da olsa. Bir də lobyanın... İndi duz vurmuruq ona. İndi vururuz, gələyirik. Bir də lobyan deyirlər ki, ətə bərabərdir də içindəki kalori. Bəs bu qədər lobyan biz yesək... İndi ət yemiş kimi hesab olunmuruq, çünki bu bitki tərkibli zülaldır. Ətin də tərkibində zülal var, heyvan mənşəli zülaldır. Amma bu bitki tərkibli zülal olduğu üçün burada ingredientlər hamısı bitkidir. Yəni, burada hamısı tərəvəzlərdir, bitki tərkiblidir deyə metabolizması ağır getmir. Tez gedir. Yəni, düşünün, bir göbələkdən daha tez həzm olunacaq bir qidadır bu. Ona görə də əziz xanımlar, əminəm ki, diqqətlə qulaq astınız. Yazın bir yerə, elə mətbəxtən çıxsınız. Qaydın bir dənə özünüzə bunu hazırlayın ki. Leyla kimi axşam ərviz evə gələndə, həyat yoldaşınız gələndə, birinci bu salatı verib onu qorxutmayın. Ona qolmanı göstərin, ona başqa yeməkləri göstərin. Sonra da bu salatın yanında qoyun ki, yisin. Yoxsa sizə blok atarlar. Və yaxud da sup verin, gəşək şorba verin. Valla mənim yoldaşımı xoşdur belə. Bir də görsən özü hazırlayın. Səni blokdan çıxartın. O səni blokdan çıxartın. Mən onu bloka salmışam. Ay çıxartın, bunu çıxartın. Mən olsaydım, çünki mən blok edir, ərin blokum. Sıra olur, zəhər ya da bir dənə qarnı ağrı dərman. Məhz salanda bu xanımla. Biz o vasitələrdən sonra ətraflı danışacaq, Renka. İndi bunu tökürüm, baxın, baxın, gözəl, gözəl. Diqqətlə baxın, Haradasa bir xörək qaşığıdır normada. Burada porsamız çoxdur deyə iki xörək qaşığı. Çörək batırıb yemək olmaz da. Yox. Sən də hər şey çörəklə yiyib, əsdi də. Yox, hər şey çörəklə elədir. Yox, yox, mən nə vaxt uzun zamandır çörək yemirəm. Məndə xoşbəxtlik çatmır, əzizim. Məndə xoşbəxtlik çatmır, gəl bura. Zövrü, düzgün eləmirsən, əzizim. Gün ərzində bir tikədə olsa çörək yemək mütləqdir. Qara çörək yemədəsən, bir tikəyi ax çörəyi. Lavaş ye, lavaş yesin. Yox, yox, çörək olmalıdır. Deyə gəlir, deyən, deyən, yox, yox, deyə gəlir. Siz nə danışırsınız, deyir, ax çörək yeyin. Hə, ax çörək. Mən sənə bir şey deyim, mən təndir çörək yeyirəm hətta. Yox, bir məqam var ki, doğru olmayan... Lavaş da kökəldir də, lavaş da çörək undan olmuş. Əgər doğru olmayan qara çörəklə ilə rastlaşmışsansa, təbii ki, sən ax çörəni atıb. Ümumiyyətlə, mən bayaq bir söz dedim, qurman məsələsi. Mən qara çörək yiyə bilmirəm. Çünki ölkəmizdə satılan qara çörəklərdə ciddi problemlər istəyir xaricdə olsun. Hansı ölkədə uğur olsun, sevmirəm mən bu qara çörəyi. Alman texnologiyasına hazırlanan sən o çörəkləri yiyir, tərkibinin o taxılları... Ay, bacı, mən təndir çörəkləri dadını qoyub, niyə o qara çörəkləri yiyəm ki? Günə baxan toxum üzərində... Mən ağızlarım, mənim evə qoydum da. Bax, toxumu, bax, onlarda. Almanya'da sən yezdiyin çörək, hiçbir çörək deyişməz. Niyə, axı, mən ax çörəyi daha çox sevirəm axı. Yox. Bir tikədə olsun, ye. Baş üstə, bacı. Ümumiyyətlə çörək yiyin, kəpəkli çovdar çörək və yaxud da tam buğdaq. Məsələn, Türkiyədə istehsal olmuş çörəklər var. Mən sənə deyim, bax, mən sənə deyim. Türkiyədə istehsal olmuş çörəklər. Ay, millət, elə dur qulaq az bildiyin toluqlara çörək yiyin. Niyə? Çörəyin tərkibində, insan orqanizmində xərçəng xəstəliyinin simptomlarını azaldan intrigentlər var. Ona görə də mütləq şəkildə bir tikədə olsa çörək yiyinməlidir. İndi deyim mənə, onu elə biz söyləmişik, onu elə biz toluqlar söyləmişik. Mən siz deyənlə qulaq atmamışam, özüm oxumuşam onu. Bir qrup maddələr var, amma əslində xərçəng deyil, daha da qorxulu xəstəliklərimiz. Bəli, insan orqanizmində olan müxtəlif mikrobların çoxalması. Albumin xəstəlikləri çoxaldan gluten var. Çörək, buğda tərkibli çörəkdə gluten bizi öldürəcək. Yəni, o glutendən nəyə qədər çox uzaq olsun? Sən bəbəşqan sağlamlığı üçün ax çörək yemirsən. Ha, tamam, çox qəşək toxundur. Mənim axı bətnimdə övladım var. Bu saat mənim qorunduğum qidalar elə odur. Ax çörək,
kartof, makaron, un məhsuluna ibarət. Çünki mən qoruduğuma görə, nəzərə alsaq ki, qarmonal yüklənmə var və bir də mən bir il ərzində çox depresiv, xoşa gəlməyən hadisələr yaşadım ki, iki dəfə qursuz hamiləlik yaşamışam, yəni düşüklər və s. Çörək yeməmsə ona görə. Yox, yox. Bütün bu hormonal yükləmənin nəticəsini mən indi qarşınızda 100 kilodan dura bilərdim. Düşünün. Yəni, təbii ki, hamilələrin doğru bəslənməsi var ki, mən o bəslənməni davam etdiyim üçün hal-hazırda göz qarşımızda sadəcə 10 kg 60 vəziyyətdə. Baxdın, bir şey soruşum. Bizim bu gözəl balamız nə vaxt dünyaya gələcək? İnşallah bu il. Bu il dünyaya gələcək. Xayiş edirəm, gələn il baxarsınız, Leyla xanım görə neçə kilodur. Mənə çox maraqlıdır. Görün necə ağlayacağım. Mən hamiləli dövrümdə dəhşət çox qarpız yedim. Uşaq indi bütün gün qarpız yedim. Mən də xiyar yedim, uşaq bütün yeməkləri xiyarla yedim. Ayşe hala, Ayşe hala ne yemişsin ki? Yaşar belə danışqandı, deyilgəndi. Ay Ayşe hala. 100% Ayşe hala toyuq əti yiyib. Deyirlər ki, toyuq əti yiyəndə uşaq dəhşətli dərəcədə dəcəl olur, balıq yiyəndə uşaq sakit olur. İndi deyim, Zima. Dəcəl olduğuma görə. Sən fikir verməyə bizi. Xanımlar ki, bir araya düşdü ya. Mən deməzdim. Ancaq belə söhbətlər ola bilər. Mən deməzdim. Aycan. Mənim indi yediyim bəsin qruplarını görsəniz, hamı deyir ki, daha çox bacım, mən Sevinç prodüserim, bəlkə tanıyırsan da. Bacım da söylüyür ki, bu uşaq anadan olan kimi dietadan danışacaq. Çünki o qədər sağlam bəslənir ki, yəni... Mən bu uşaqın yemin qılmağa başladı. Ağzının dadını bilməyəcək uşaq. Səhv yeməyi yiyə bilmirəm. Səhv yeməyi yiyə bilmirəm. Mümkün deyil. Ən gözəl şey banan. Bananı yiyirsən bolluca. Şey yedim o an, bax sən bayaq tort verdin. Neçə gündə yemirdim. Mədəmdə bir də ağır qalxıb, ölürəm. Sən mədəm... O yüngüldü ki, o tort yüngül idi. Mənə də qəşə dərman qalmışsın. O tort yüngül idi, amma nə yalan deyim ki, dünəndən qalmışdı. Çünki dünən Kərim almışdı o gələndə bizə. Kərim! Kərim gətirmişdi. Sağ ol, ay Kərim. Valla, mən sənə bir şey deyim, ürəyvə salma belə şeyləri. Sən bir tikə yedin, mən üç tikə yedim, heç nə olmuyub. Yəqin su içdim, üstəmə görə. Mən də yiyirəm. Mən süt çox içirəm, bu qədər faydalıdır. Bəsdir yedim, bəyəm. Mən süt içirəm, amma birisi südü necə içirəm? Südün içərisində, bir litr südün içərisində... Yox, bir litr südün içərisində 6 ədəd yaşıl çay atıram. 5 dəqiqə onu qaynadıram, sonra çayları sıxıram, atıram qırağa. Çox qlamur xanım sizsiniz. Hə, 2 çaşqa belə. Çox qlamur xanım sizsiniz. Bəli, canım, biraz eləyəm. Yaşıl çayı. Və sonra mən onu içirəm, çək atıram. Mən bu şirniyyatımın qarşısını ala bilmirəm. Azalma, ye, sən xoşbəxt ol. Şirniyyat sevirsən. Çox. Deyim də sənə, o şirniyyatları çərəziyə, quru meyvəyi bu cür səhv şirniyyatlar. Ay, qurban oğlum, sən olan heç bir şey var. Gecə saat 2-də tortu qabağına qoyub yiyən adamam. Estragen, estragen. Nə çatmır bunlar? Niyə görə el eləyirəm? Sən estragen çatmır, balam. Səbəblərini çox gözəl deyirəm, amma... Nə bilim daha? Xoşbəxtliyi, mutluluğu sən onda tapırsın. Daha çox da xoşbəxtliyi hormonları eləmək üçün. Kremli, yağlı bir qidalara ehtiyacı var ona görə. Suxa, fruqda meyvə, quru meyvə. Yumuşdun onu. Quru meyvə yaxşıdır, amma çayla quru meyvəni içirlər. Ananaslı rəngli, yox, darçın. Çayla quru meyvə necə içirlər, onu mən hələ də anlamışdım. Çox qəşəng, mən qızıqlarında çay içirəm. Elə qəşəng. Otur, otur, sən biraz dincələsin. Çünki biz reklamlardan sonra evdə qəşəng rəqs edərək yaxşı hərəkətlər eləyəcəyik. Həm sağlamlığa xeyir olsun, həm ruhumuz xoşbəxt olsun. Bilirsiniz ki, musiqi insanda xoşbəxtlik hormonlarını çoxaldır. Hərdən şirniyyat da yiyin, çünki şirniyyat da bizi xoşbəxt hiss eləməyimizə səbəb olur. Hər şeyin ən gözəl, orusda demiş ki, tazə, belə sivirci olan vaxtı. Pomidoru, xiyarı, güləksi, biberi, barıncanı. Günə 15 ədəd çiyələk hər kəsin dozasıdır, yiyə bilərlər. 15 deyirəm, biraz artıq da yiyənlər olur, problem yoxdur. Amma hər gün yiyə bilirik, yiyə biləcəyimiz meyvələr çərçivədir. Sadırırıq, dadları yoxdur meyvələrini. Bədbəxtçiliyimiz odur ki, dad yoxdur meyvələrdə. Razıyam, o da biraz gətirilmələrdir. Bizim torpaqdan yetişən meyvələr inanın daha dual, daha doğrudur, yaxşıdır. İnanın tapanmıram. Mən çox razıyam. Üstüm görən olmaz. Şəkərlər qoy çəkdən, nə var ki, mən pişirdim. Mən çox razıyam. Biraz pivə qarnına oxşuyur, pivə çənə. Yox, mən bu arada əhəliyəm. Amma çox razıyam.
Necə ki, bizdə dilləri qarınsız kişi, balkonsuz evə bənzir, o devizli tərəfdarsız. Aslarım belədir. Mən arı olanda özüm bəyənə bilmirəm. Yox, siz arı olub qarınsız ola bilərsiniz. Mən ki, mən tələb eləmirəm. Mən sən bir şey deyim, elə deyil. Bir də məsələ var, bayaq özün demirdin ki, indi dalaşacaq yerə. Bayaq özü demədi ki, nümunəvi olmalıdır üzdə olan insanlar. Sən özün özün bəyənməyi düşünəmək deyil. Qarın da olur. Yaşarın figurosu qəşəyindir. Qarın, qarın. Bir dəncə qarın var. Nə nümunəvi olmuyor? O da ki, evlənəndən sonra mı oldu? Deyir ki, bir nümunə. Mənim olub ki. Yemək yeməkdən. Allah çox şükür. Heç nə. Allah sənin qarnınla xoşbəxt eləsin. Sağ olun. Nə deyim vallahi? 1 kilo arıqlayaram sizə. O deyirlər, sizə də yaxşı baxırlar. 1 kilo arıq. 81 kilo 200 qram. Nədir? Oradan 1 kilo 200-dür. Yəni sizə görə arıqlayaram. Yeri gəlmişkən qeyd edelim ki, əziz biz izləyənlər, bizim informasiya dəstəyimiz News 24 saytıdır. Buradan başda Ruhi xanım olmaqla bütün əməkdaşlarımı salamlayıram. Sizə təşəkkürümü bildirirəm. Amma sağollaşmıram. Və bir şey də söyləyim. Dalğa TV-nin bütün izləyiciləri, çox aktiv olun, yaxşı rəylər yazın, bizə baxın. Nə qədər çox baxışımız olacaq, o qədər də çox sizi bax bu studiyaya evimə dəvət edəcəm. Siz də Dalğanın bir üzvü deyilsiniz. Nə? O kimdir ay qız yenə? Ay, mən çox sevindirəm. Çox sevindirəm. Hər gün... Bu vaxtı bir zəng gəlir. Ay! Ay Allah! Elə bil ki, bugünkü günü düşünüb göndər. Özün nə vaxt gəlir axı? Onu da xahiş edirəm, özünə tapışırım ki, tezliklə gəlsin. Anlayım! Ay, mənim bir aşıqım var. Sağ olsun. Hər gün, elə bir ki, güdürüz, evdə qonaq olan kimi özünü yad eləməlidir axı. Tez yadıma salmalıdır özünü, mənə hədiyələr göndər, sağ olsun. Kitab oxumağı sevirəm əslində. Amma bu kitaba başladım və 32 yaşında bir qadın, boşanmış qadının başına gələn faciəvi hadisələr görəndən sonra oxumadım. Sağ olsun, indi bu kitabı mənə təzdən yollayıb. Ye, dua et, sev. Valla, mən yiyəndə xoşbəxt oluram. Dua edəndə də xoşbəxt oluram, sevəndə də. Amma kökələndə xoşbəxt olmuyor. Nəysə, keçən reqlama. Arxaya, arxaya. Bu hissəni tərpət. Ay, sağ ol. Biraz uzatdıq əlinizi, açaq. Mən rəqqası olsam, bax. Girərəm səndən mübahisəyə. Mən prinsip aparmasaydım, mən bu yerə gəlb çatmazdım. Ona görə də... Nədir mən? Bayaqlan söhbət edirdik, ha? Evləmək məsələsi. Yox, onun aidiyyəti yox. Diyetik salatlar var ki, insanı o qədər özündən itəliyir ki, yiyə bilmirsən. Bax, bu iştah açır. Arxaya, arxaya. Bu hissəni tərpət. Ay, sağ ol. Biraz uzatdıq əlinizi, açaq. Mən rəqqası olsam, bax. Girərəm səndən mübahisəyə. Mən prinsip aparmasaydım, mən bu yerə gəlb çatmazdım. Ona görə də... Nədir mən? Bayaqlan söhbət edirdik, ha? Evləmək məsələsi. Yox, onun aidiyyəti yox. Diyetik salatlar var ki, insanı o qədər özündən itəliyir ki, yiyə bilmirsən. Bax, bu iştah açır. Qoncum qırıldı. Sırf bura işdir, yox. Biz çiğindən başlamalıq. İndi qabağa eləyin. İndi arxaya. Arxaya elədik. Bir də sırf bizdə çirin burda məndə olsun, müəlliməyim mən. Əllər, əlləri işləsin deyə, yox, sən milli eləyirsən. Arxaya. Arxaya. Mən xaxozadam. Nə bilim Allah. Getdi. Arxaya, arxaya. Bu hissəni tərpət. Ay, sağ ol. Biraz uzatdıq əlinizi, açaq. Getdi, təzən. Və qaldırdıq yuxarı. Fırrada, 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 fırrada. Qaldır yuxarı. Aşağı. Aşağı, aşağı. Və bu hərə
hərəkətlər. Çiyinlərimizi qaldırıq bayaqış kimi. Çiyinləri qatın. Ay, sağ ol. Biraz tərpətdi. Səliqəli, səliqəli. Bad muzika. İyi, çiyin, çiyin. Hop, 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 hop. Asıl tutulamsa. İndi ayaq. Ən vacib dizdir. Dizlə biz eləyirik. Əsdirməli bizdə dizlə. Ay, sağ ol. Dizləri tərpədirsinizsə, indi fırladırıq. Elə bir yerdə sıfır çəkirik, sıfır, sıfır. Evdə sıfır çəkirik. Çox əyilmə. Səliqəli, akurat. Glamour. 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 Fırlattıq. İndi qabağa. Bir attım arxaya. Bir attım. Pat muziku, yox, bir ayaqla eləyir, bir yerdə. Bir, iki, üç, getdi. Hop, az bu ayaq. Getdi. Bum. Tezdən. Və bir, hop. Çiyinləri qatın, çiyinləri. Ayaq eləsin, çiyin qatın. Çiyinləri qatın. Çiyinləri qatın, qatın. O bir saya. Hop, hop. Bizim dəstərimizə gələ bilərəm, Renka xam. Renka xam, sizin dəstərimizə gələ bilərəm. Durduq. Çiyinlər, biraz aralım. Yox, əllər. Oyna da. Bir yerdə, bir yerdə. Hə, qabağa. Bir attım qabağa elə. Eləyəndir, əlmən ayağı getirir. Hə. Və. Bunu nəfəslə eləmək lazımdır. Yavaş-yavaş dizlərimizi getir. Dizlər. Yana getir. Mənim başlı idman. Yana verin. Tərlədim. Ayaq. Hop. Biraz qaldırdıq. Biraz qaldır. Yəni burada aydın oldu ki, bir salənin heç ritmi yoxdur. Mən var, mən var. Ancaq bunu elir. Arenka. Oğlan rəqqaslar gəlir məşqə. Mənim məşqimə yox, məndə sırf xanımlardır, ev xanımlardır. Oğlan yox, amma olub. Axır bir Arenka oynamağa gözəlir. Hər halda da, yəni. Mən löv aldığım hissələr olar. Biz dərs keçdik, amma evdən xanımlar, onsuz da biz xanımlar olaraq və Azərbaycan xanımlar olaraq daxilimizə biraz o göbək havaları var da, istərsəməz göbəyimizi atırıq. Dəyişək. Ona görə də evdə yoruldunuz, çıxdınız mətbəxtdən. Düzdür, Salədə yoxdur, amma hamında var. Salədə bir şey var ki, biraz utancaqlıq var, bir də Salə heç yox, mən görməmişəm ki, hansısa verişdə özünü buraxsın, mən belə hərəkətlər eləsin, nə bilim. Yəni, o şeyi açıqlığını görməmişəm. Məsələ bir şey deyim, bəlkə mən başa düşmədim, Renka xanım. Utanmaq hissi çox gözəl hissdir. Bütün qadınlarda olmalıdır. Yox, utanmaq deyil, sən də. Amma məndə o yoxdur. Sadəcə bir sən nədir, məsələn, mən hesab eləyirəm ki, hər kəsdən rəqqasə olmaz. Mən rəqqasə olsam, bax, girərəm səndən mübahisəyə. Olaram rəqqasə, səni bu camiyədən uzaqlaşdıraraq. Oo, hətta. Danışırlar, baba. Seyidə, hamı pişaq. Bunu danışma. Yəni, mən indidən sən əvvəlisən, yəni, harabısa... Sən lazım mən öyrədəsən bunu. Qarş yerim, mən təzə balışım, mən işimiz olmasın. Zaten hər yerdə deyədim ki, Hüseyin müəllimən olmuşam. O bizdə baraq eləşirimizdə. Biz niyə görə prinsip aparmağı sevirik bu qədər? Mən prinsip aparmasaydım, mən bu yerə gəlib çatmazdım. Nə istəyirsən, nəyə sən deyirək? Qoyusun tacımız, mən nə? Mən nə? De görür. Mən sənə 4 dənə arvadım, 4 dənə arvadım. Danışıram, hamı danışır. Buyur, buyur, eşdirək, üçüncü mikrofon. Susun qadınlar. Mən onu demək istəyirəm ki, əslində, hər bir insan öz peşəsinin ulduzudur. Bərbər öz peşəsinin ulduzudur. İstəyir stilist olsun, istəyir müğayənisi olsun, istəyir əhqaçası olsun. Məsələn, mən məhz bu... Orientalla bağlı danışanlara gələndə düşünürəm ki, Renka bu sahədə kifayət qədər sözünü demiş və bu sahəni bu ölkədə kifayət qədər də bəzi insanları sevdən adamdır.
çox hissi olub ha, Renka. Yəni ki, Renka əvvəl yəni, sakit qız idi. Tək Renka yəni, deyil, Renka yox, kimi. Yox, doğrudan yaxşı mənada qaza gəlib elə bir, hə, hirsə gəlib. Amma, mən nədənsə belə düşünürəm ki, göbək rəqsi oynamaq, mən düşünürəm ki, biraz cəsarət tələb edir. Mən belə onu bacarmaq lazımdır çox. Ha, yəni ki, həm də milli, göbək rəqsi deyib keçiriyik. Bizdə var da, bildiniz, milli bizim içimizdə var. Yəni xanımların milli rəqsi oynamağı bizim içimizdə var. Amma biraz göbək rəqsi oynamaq biraz cəsarət. Mən sizə bir söz deyim, mən efirə çıxmağa başlayanda çox qızlar utanırdılar. Mən bu efirdə bunu sevdirdim və mən göstərdim ki, doğrudan bu pis rəqs deyil. Ya, mən də bir anayam. İlk dəfə sənət kimi baxdım. Hə, mən də bir anayam, mən də bir necə başlasam, kiminsə övladıyam və mən özüm üçün fəxr duyuram ki, hardasa, məsələn, mən utanmıram atamın qabağında. Nə oğlumun qabağında, nə atamın qabağında. Mən bir dəfə Muraddan soruşmuşdum ki, Murad, sən mənlə utanırsan məktəbdə, sən istəyirsən mənlə oynayam, utanmırsan mənlə. Dedi, bir tərəfdən istəyirəm, bir tərəfdən istəmirəm. Belə bir fikirək qaldım, dedim, niyə istəmirsən? Çünki sən çox yorulursan. Mən sizə şəkil göstərərəm, dünənki şəkil idi. Mən 12 dənə məclis oynayandan sonra ayağımın halını göstərərəm sizə. Yəni, dəhşətli bir şey idi. Mən evə gəldim, tərpənənmirdim. Və onlar, mən hər dəfə Muraddan soruşuram ki, Murad, sənin məktəbdə heç kim heç nə demir. Deyir, yox, amma Nabrut hamı belə mətir qalır ki, uyda sən Renkanın oğlusan. Yəni, o obrazdır. Mən səhnəyə, elə olub ki, mən gəlmişəm, ölürəm də, nastroyum yoxdur, çıxım səhnəyə. Amma səhnəyə çıxıram, soyunuram obrazımda. Həyatda mən elə deyiləm. Həyatda belə sport geyim, makiyajsız, balansız, hər şeysiz. Və ana olaraq da çox ciddi bir anadiyar, yaxşı, mən utanmıram, utanmıram. Sat ustası da olmuşam, şubada satmışam vaxtı ikən. Ay, bir saç bacarırsan. Bizim salon usta lazımdır. Hələ öz dərdir. Onsuz da mən kim görürsün, aşıb mənə deyilə ki, sat ustası ol. Nə bilim, mən çox əziyyət çəkirəm ona görə, çox fikir eləyirəm. Boş vaxtlarında biz tərəfə gəlsin. Yəni, hələ də fikir eləyirsən mi? Yəni, mən çox fikir eləyirəm, doğrudan. Deyirəm ki, bəs qızım böyüyür, oğlum böyüyür. Amma sonra qıraqdan baxıram. Bir qız bir oğlandır. Mən qıraqdan baxıram ki, mən heç bir pis bir şey eləmirəm. Gəlirəm, özümdə sırf qadınlar məclisidir. Mən dünən biz, təsəllim, mən o boyda milləti qaldırdım yuxarı. Hamısı oynadı, seylədi, çıxandı mamaları mənə dedik ki, səndən yoxdur. Mən rəyək hamısınızı görürəm, bir 5-6 ildən sonra məllimə kimi. Mən oca başlamışam. Yox, yox, yəni ki, oynamamaq şəhətində. Mən bir şey danışım da. Amma mən sözü kəsirəm. Renkanın ad günündə. Renkanın oğlu, qızı necə həyəcanlı şəkildə qıraqdan izləyirdilər bütün baş verənlərdir belə. O həyəcanım heç olmaq. O kadrlar hələ də gözümün qabağındadır. Mənim qardaşımın xınasında Renka çox sağ olsun, çox gözəl şəkildə iştirak eləmişdi, gəlmişdi ora. Misalənin qardaşı Misalın xınasında. Həli bəli, onun xınasında. Və orada anamla qaldırdı anamı oynatsın. Mən çox qəşəng bir video idi, mən onu telefona çəkdim və qoydum. İnstagram səhifəmə. Orada yazdılar, heç səndən gözləməzdim. Bu, arvadının nə günahı vardı, nə bilim, Renkanı. Ay, bəlam, nə olub Renkaya? Bu adam sənət nümayiş elətdirirdi orada. Mənə bu şeylər, şəxsən mən, hələ indidən söhbət getmir. Bizdə bu rəqs sonralar başladı da ki, gəldi gündəmə. Amma biz otururduq Türkiyə telekanallarından, onların o rəqsi saatlarla necə gözəl şəkildə təqdim etməklərinə baxırdıq da. Şəxsən mənə ləzzət edir. Oturam, baxıram ki, necə gözəl oynayır bu adam, necə gözəl sənət nümayiş elətdirir. Əgər o bir sənəti gözəl şəkildə təqdim edirsə, niyə biz ondan həzz almağı bacarmırıq, pis tərəflərini başlayırıq axtarmağa? Mən də başa düşmürəm. Halbuki həmin o sözləri deyən insanların həyat tarixçəsinə nəzər salsaq, onlarda o qədər deyiləcək sözlər var ki, elə belə başlarını örtüb qaçarlar. Valla, ümumiyyətlə, əxlaq tərbiyə sənət peşinə sayılmır. Əxlaq tərbiyə insanın genində olur. Hər şeyi biz bu sferdə axtarmalı deyilik əslində. Yəni, bu sferada yaxşı insanlar çoxdur. Ona görə də bayaqlarım söhbət edirdik, hə? Evləmə məsələsi, yox, onun adiyyatı yoxdur. Allah davamı davam eləmin. Mən insani keyfiyyətlərdən danışıram. Bax, bunlar ki, belə dalaşırlar. Şov biznisdir də, yəni şov biznisdə bu normal qəbul olunmuş bir şeydir. Bir də var ki, bugün hamı adını diyetist qoyub. Hamı diyeta uzmanıdır, hamı diyetik, nə bilim, yerlər açıb özünə. Hələ onu deyirsən, hamı aparıcıdır. O heç də, o heç hamı aparıcıdır bugün. Orada axıran işdən oğlan.
İndi əlinə telefon aldı, camatı reklam eləyir. Vayn çəkir adam. Baxdı ki, başqa kanalda mən bir yarışma veriliş aparırdım. Aha. Və orada bizim notariyyatda məktubumuzu aparıb gətirən bir oğlan var idi. Hansı ki, bugün o artıq başqa bir kanalda aparıcıdır. Məsələn, bir şey deyim. Yeni ildə... Yeni ildə. Bugün aparıcı olmaq da asandı. Bir dənə restoranla... Hər şey olmaq asandı. Zövrət, yeni ildə bir dənə restoranla danışıqlar aparırdıq. Yaşarın şov proqramda çıxışı ilə bağlı. Sənə salat dadına baxacaq. Və orada mən soruşdum ki, aparıcı kimdir? Dedilər ki, filan kəsdir aparıcı. Aparıcının adını tanımadım. Deyir, o tarixi nadiri yarısına qədər oxumuşama söhbəti var. Mən bu 22-ci ildir də televiziyada çalışıram. Mən o aparıcını tanımadım. Babam, mən bu mövzunu yerinə görə 2-ci dəfə daxçıdan vermişim də. Mən soruşdum ki, siz ona nə qədər qanarar verirsiniz? Səndən çox. Nə qədər qanarar verər səncə? 1500 manat qanarar verilirdi həmin adama və onu elə bəhbəhlə dedi ki, filan kəs aparıcı... Elə mən dediyim adamdır deyək. Mən tanıya bilmədim. Valla düzdür. Aparıcı olan düzdür. Doğrudur da, yəni hər kəs elə bilir ki, aparıcı elə danışı qabiliyyəti olmayan, amma elə çıxacaq. Nə gözəl görsənir. Elə diyetik salatlar var ki, insanı o qədər özündən itəliyir ki, yiyə bilmirsən. Bax, bu iştah açır. Gəlin, eləyək. Ən çox qurma kimlər olur? Kişilər. O yesin, qiymət versə demək bir şey yox. Düz etmişik, hə? Bəh, bəh. Bir kişi. Çünki kişilər adətən salatını sevmir, axıcıdır. Siz salat sevirsiniz? Yox. İndi biz ona nəzərə alaq ki, siz həm də sevmirsiniz. Sevmədiyimizə görə indi birdən bir salat sevməyən adam. Təmizləyəm. Mən sürdüm, axı salat sevməyən adam. Salat sevməyən adam. Bəli, əz xanımlar. Əslində biz verişə qonaq çağıranda o qədər içini dolu eləməyə çalışırıq ki, o qədər içində materiallarım olur ki. Amma sağ olsunlar, bəzən qonaqlar gəlirlər, elə özləri başından ayağa materialdırlar. Danışdıqca danışırlar. Məlumat topladıqca toplayıcı. Renka, mən sözün yaxşı mənasında deyirəm, əzizim. Bax, Renkanı bugün bura dəvət elədiyim üçün çox məmnunam. Sağ olsun, bütün evimizin işini Renka gördü. Bizi izləyən hər kəs. Dalğanın bu iki saatini fərqli yaşayan hər kəs. Günün sonuna qədər dalğadan nə olacaqsan, hansı filmlər nümayişdə olacaqsan, elə verişimizin sonunda da o dəqiqələri görürsünüz. Təşəkkür edirəm bir daha. News 24 saytı bizim informasiya dəstəyimiz. Burla Xatun adından göründüyü kimi xanım xatınların getdiyi məkan. Burla Xatuna görə təşəkkür. Burla Xatuna təşəkkür edirəm ayaqqablarıma görə və bu ev halıma görə. Bilirsiniz ki, X magazində fərqli, burada da fərqli obraz yaratmağa çalışırıq sizlər üçün. Dalğada gün ortası başa çatır. Saçıma görə, Gökhan bəyə təşəkkür edirəm. Gökhan bəyə xatırladınız da. Dünən qonaqlarım gəlməmişdən qabaq bizdə idi. Və vizajım Həlimə xanım. Həlimə xanımı da təşəkkürümü bildirirəm. Sonda biz diyetik salatımızla günümüzü bitiririk. Və Leyla xanım ki, dedi, çörək yemeyin. Leyla xanım ki, dedi, çörək yemeyin əslində. Yox, çörək yeyin deyirəm. Hamı bilir ki, mən çörəyi yeyin deyirəm, amma necə çörəyi yemeyin? Yəni, doğru çörəkləri yeyəcəyik, səhv çörəkləri yeməyəcəyik. Səhv çörəklər hansılardır? Bu, ağ, zavod çörəkləri, nə bilim, hətta təndi çörəkləri belə... Ağzından ibarət çörəkləri yemirik, amma doğru çörəkləri yeyirik ki, yəni tərkibi tam buğda olsun, kəpəkli olsun, kövdar olsun, rəngi də mütləq ki, qara olmalı deyil, hələ bir də bu var. Yəni, orta boz çörəkləri yeyin. Mən kərəm sevmirəm. Hər şeyi yeyin, için, əsas oda sağlam qidalanın, özünüzə vaxt ayırın, səmərəli vaxt keçirin və hər gün saat 12 tamamda Dalğa TV-də gün ortasına baxın. Sabah görüşərik. Hələlik.